Diqqət! Əgər yaşınız 18, 25, 55 plus və s. deyilsə, bu podcastı izləmək və ya dinləmək sizin sinir sisteminiz üçün ziyanlı ola bilər. Ayxan, haradasan sən? 50 manatlıq, 100 manatlıq, 200 manatlıq fahişələri adı ilə tanıyırsan. Amma evlənəndə gidib özünə təmiz qız axtarırsan. Sən təmizsən. Texniki olaraq Bakirədə bəli, amma seksin başqa növü ilə məşğul olurlar. Ayda, sən cəhənnəmdə belə olacaqsan, axirətdə belə olacaqsan. Evlənməmişdən əvvəl kəbinsiz sekslə məşğul olur, deyir mən müsəlmanam. Oğlanlar məni çox istəyir. Mən də onları çox istəyirəm. Mən heteroseksual kişilərlə qucaqlaşmıram. Çox adam elə bilir ki, mənim kişilərdən zəhləm gedir. Amma bu belə deyil də. Məni yaxından tanıyan insanlar bilir ki, mənim hamıdan zəhləm gedir. Nə ağlayırsan sən? Qızsan sən? Qızsan sən, nə ağlayırsan? Manas olmaq istəyirəm. Ümumiyyətcə mən manas olmaq istəyirəm, çünki pul ancaq manaslıqdadır. Yəni mən bir video paylaşıram, şəkil paylaşıram, yazırlar ki, bu nə geyimdir? Sən müsəlmansan. A, sən hardan bilirsən mən kiməm, nəyəm? Sən niyə mənə ad qoyursan? Gəzən kişilər qadınlar öldürsə, ölkədə görsən 2 dənə kişi qalar. Qadının namusu nədir? Ayağın arasındakı olan o şey. Kişinin namusu nədir? Onun anasının, bacısının, yoldaşının, qızının ayağının arasındakı olan şey. Hansı bir qız Azərbaycanda deyirsə ki, mən özüm üçün yaşayacağam. O demək ki, mən fahişə olacağam. Mən istəyirəm ki, bütün insanlar ümumiyyətcə ölsün və robotlar gəlsin, dünyanı idarə eləsin. Mən Bakıya gələndə deyəcəm ki, mən Macarıstanda ya da ki, nə bilim, Almaniyada qızla yatdım, Alman qızla yatdım. Uşaq vaxtı biz böyüyəndə bizə deyirlər ki, bacı qardaşsınız. 18, 19, 20 yaş olanda bacı qardaş deyilik, yatmaq olar bir yerdə, uşaq eləmək olar. Çoxlu söylürəm və qürur duyuram ki, mənim ölkəmin kişiləri mənim bəyənmir. Salam dostlar, hamınızı podkast kimi adamın növbəti buraxılışında xoş gördük. Bugün mənim çox maraqlı qonağım var. Əminəm ki, siz onu tanımırsınızsa əgər, tanış olandan sonra və podkastı onu izləyəndən sonra da sosial media hesablarına bir göz gəzdirəndən sonra bu qonaq sizin marağınıza səbəb olacaq. Qonağımın adı Aygüldür, Aygül Quliyeva. Aygül, xoş gəlmişsin. Xoş gördük. İstəyirəm ki, səni tanımayanlar üçün qısaca özünü təqdim edəsən. Mən Aygül Quliyeva. Hüquqşünas işləyirəm özüm, amma belə özüm üçün blog, TikTokda həm Instagramda blogum var. Yəni, əsas qadınların hüquqlarına aid videolar çəkirəm. Yəni, həm ciddi, həm yumoristik janrada çoxlu söylürəm. Və əsas məsələ odur ki, çoxlu söylürəm və bu mənə çox böyük bir qürur duyuram ki, mənim ölkəmin kişiləri mənim bəyənmir əslində. Dostlar, xatırlatmaq istəyirəm ki, bizi izləyənlərin böyük əksəriyyəti kanala abunə olmadan izləyənlərdir. Ona görə də lütfən əgər videoları bəyənirsinizsə, kanala abunə olun, şərhlərinizi yazın, müsbət və yaxud da mənfi. Bu sizin üçün adi bir şey görünə bilər, amma həm kanalın alqoritmlər vasitəsilə daha çox insana göstərilməsinə səbəb olacaq, həm də bizim fəaliyyətimizə də bir dəstək olacaq. Həmçinin qeyd etmək istəyirəm ki, Patreon və Ko-fi.al platformalarında bizim hesablarımız var. Əgər maddi olaraq da layihəyə dəstək olmaq istəsəz, həmin o linkləri videonun altında qeyd edəcəm. Oradan keçid edib dəstək ola bilərsiniz. Ha, ilk sualım. Ayxan kimdir? Ayxan, mən o birinci video edən var idi ki, belə bir video çəkim. Sonra fikirləşdim ki, mən kişi adı fikirləşməliyəm, tapmalıyam. Oturdum, fikirləşdim, görüm, sinif yoldaşım, qrup yoldaşım, belə bir ad olmasın, kimsə məni yığmasın da, ya da qohumlarımın içində. Axırda o adı, yəni, tapdım. O da elə-belə edikilərlə gəzirdim evin yanında, parkda. Prosto götürdüm, video çəkdim ki, Ayxan, haradasan sən? Sonra o video başladı, 1 milyon insan baxıb. Yəni ki, belə oldu anidən. Amma bu günlərdə story-də ya hansısa postunda gördüm ki, deyəsən səyahətdə idiniz, ya haradasa istirahat edirdiniz. Bir nəfər orada göründü və zarafata deyəsən dediniz ki, Ayxan budur. Padruqamın yoldaşıdır, Mila, Rustam. Yox, Ayxan yoxdur, Ayxan yoxdur yəni. Ayxan sadəcə bir obrazdır. Obrazdır da, yəni ki, bir qızdır, hansısa bir oğlanla danışır. Dedik ki, Ayxan, mənə pul göndərdi, belə qızlar var axı. Yəni, təkcə mən, əslində mən orada Ayxana susatmıram, mən o qızı tənqid edirəm ki, belə qızlar var da, yəni ki, oğlanla pul istəyir, belə özünü qız kimi, uşaq kimi aparırlar, belə Ayxana, belə səsini danışırlar. Yəni, mən onları şey eləmişəm, amma bizimkilər çatmayıb. Aha. İndi bunu izləyəndən sonra ümid edirəm ki, aydın olar. 1 milyon insan baxıb o video, tək ki, mənə maraqlıdır, sənin hüquqşünas kimi təhsilin var və bir hüquqşünas kimi bu sahədə təhsil alan və işləyən insan kimi sən bizdə mövcud olan hüquq sistemində əgər belə bir şansın olsaydı, hansı dəyişiklik və əlavələr eləmək istəyərdin? Bu barədə düşünmüsən ümumiyyətlə? Yox, düşünməmişəm. Çünki mən fikirləşmirəm ki, biz, yəni bir dəyişiklik olmaq üçün gərək
sıfırdan dəyişlik olsun. Təkcə bir iki dənə qanun dəyişməklə deyil də. Yəni ki, insanların başında bir dəyişlik olmalıdır ki, o amma məncə ən birinci, yəni ən çox vaxt fikirləşdiyim bir şey olub ki, nəyə görə, doğrudan ciddi fikirləşmişəm ki, nəyə görə qadın uşağı dünyaya gətirir? Məsələn, Türkiyənin özündə, hətta İran özündə də o da bir dənə qızla danışırdı, Macaristanda yaşayır. Deyir Macaristanda ümumiyyətcə ancaq ananın adı olur. Yəni uşaq ana liniyasından sayılır da. Ana xəttindən. Hə, İzraildə kimi də, yevrelərdə də elədir. Amma bizdə ancaq yəni ata adı və familiyada ata adından keçir. Yəni bu qadın bunu dünyaya gətirib, yəni buna baxır. Yəni əksər vaxtı uşağa vaxtını uşaqla keçirən qadındır. Yəni də kişi işləsə də, indi onsuz da həm kişi işləyir, həm qadın işləyir və qadın uşaqlara baxır, evi idarə eləyir. Amma hər yerdə kişinin adıdır. Yəni mən istəmişəm ki, demirəm ki, kişinin adı olmasın. Deyirəm ki, kişinin adı varsa, qadının adı olmalıdır. Yəni familiya okey, ata adı qalsın, amma ananın da adı olmalıdır vəsiqədə. Ya da ki, çıxsın Avropadakı kimi, Amerikadakı kimi, ancaq ad familiyadır orada. Metrikada olur ananın adı, atanın adı, amma ya çıxartsınlar o da atanın adı, ya da ki, ananın adına əlavə eləsinlər. Bir də bu qohum evliliyi. Bu mənim şəxsi öz prinsipimdir. Mən qohum evliliyi, yəni qohum toyuna getmirəm. Əgər mənim xalam qızı, xalam oğluna ərə gedirsə, dayım qızı, dayı nəvəsi, nəvələri bir-birlərini evlənirsə, mən getmirəm. Bu mənim öz seçimimdir. Bu mənim, yəni mən getmirəm. Mən istəyirəm ki, bax qadağa olmalıdır. Yəni bu bir avurçuluqdur. Yəni kuzenlər evlənir. Təsəvvür elə ki, mənim qardaşım var. Mən gələcəkdə öz qızımı qardaşımın oğluna ərə verirəm. Bu nə absurddur, bu nə biabırçılıqdır. Və insanlar gedir toya, əl qaldırır, oynayırlar. Yəni, bu normal kimi bir şeydir də. Yəni, uşaq vaxtı biz böyüyəndə bizə deyirlər ki, bacı qardaşsız. 18-19-20 yaş olanda so, bacı qardaş deyilik, yatmaq olar bir yerdə, uşaq eləmək olar. Yəni, məntiq burada hardadır? Buna bağlı Qazaqlarda, onların müsahibələrində bir şey görmüşəm ki, onlarda desəm belə bir qayda var. Dövlət qanunu səviyyəsində yox, amma daxili bir mentalitet səviyyəsində belə bir qaydalar var ki, onlar ailə quranda araşdırırlar və desən 7 nəsil arxa əlaqəsi olmamasını çalışırlar bu formada. Bu blogerlik fəaliyyəti ki, TikTok, Instagram üzərində davam edir. Mən bildiyim qədərilə birinci TikTokda başlamışsan, sonra Instagrama keçdin. Bu fəaliyyət sənin həyatına nə kimi müsbət və mənfi qatqılarda bulunub? Mənfi odur ki, söylürəm. Təkcə özlə məni söysələr dərd yarar. Yəni ailə üzvlərimi söylürlər. Yəni bilmirəm mamamı, atamı, qardaşımı, bunun qardaşı yoxdur, bunun atası yoxdur. Bu biraz mənə birinci sifdə xoş təsir eləmirdi. Amma sonra öyrəşirsən ki, okey də bu insanların başı işləmir. Yəni buna mən nəyə görə fikir verim, qoşulum və çalışırsan ki, pozitiv olan kommentlərə, yəni daha çox fikir verəsən də, o neqativi görməyəsən. Pozitiv, yəni pluslarından da odur ki, bu tanıyırlar, məni görəndə gülürlər. Yəni mən həyatda, yəni okey, internetdə söyə bilərlər, amma həyatda mən heç vaxt pis bir şeylə qarşılaşmamışam. Çünki internetdə hamı daha şeydir axı. Ürəklidir. Hə, ürəklidir də, ağızlarına gələn yazılır, amma internet həyatda əgər səni bəyənmirlərsə, pursu, yəni heç sənə fikir verməyəcəklər. Amma bəyənənlər gəlir yaxınlaşır, tam qucaqlaşırlar belə. Bu yəqin ki, ancaq qızlar olurdu. Hə, qızlar da olur, oğlanlar da olur, amma oğlanların əsas bir qismi, yəni geylərdir. Yəni oğlanlar məni çox istəyir. Mən də onları çox istəyirəm. Ha, bəs heteroseksuallar nə olar? Heteroseksuallar yox. Heteroseksuallar da olur. Yəni onlar prosto deyirlər ki, hə, mən sizi tanıyıram, belə bir şey. Amma belə qucaqlaşmaq yox. Mən heteroseksual kişilərlə qucaqlaşmıram. Ancaq geylərlə. Bəli, ancaq gey kişilər mənə əl vura bilər. Yaxşı, keçək biraz ciddi suallara. Mənə maraqlı ki, sənə görə xoşbəxtlik nədir? Yəni, bu barədə düşünmüsən ümumiyyətlə? Düşünmüşəm, amma mən fikirləşirəm ki, xoşbəxt olmaq əsas məqsəd deyil. Yəni, olmalı deyil bu həyatda. Çünki xoşbəxtlik biraz elə bir sözdür ki, də azadlıq, sevgi, dostluq sözləri kimi hər insan bir cür başa düşür. Kimisə üçün xoşbəxtlik, nə bilim, ailəsi olsun, uşağı olsun. Kimisə üçün xoşbəxtlik prosto bir dənə ev olsun, deyir ki, ev alım, dünyanın ən xoşbəxt insanı olacağım. Yəni, hər də bir cürət də, yəni, mənim üçün şəxsən, mənim üçün xoşbəxtlik, xoşbəxtlik deyəndə mənim üçün əsas mənim və ailə üzvlərimin, mənə olan yaxın insanların, dostlarımın sağlam olmasıdır. Həyata, onların həyatı yaxşı olsun ki, mən də özümün rahat hiss eləyim. Çünki mənim həyatımda kimsə problemi olanda mən özümü yəni narahat hiss eləyirəm. Bir də ki, prosto pul olsun, azmaz, gəzmək olsun, yeyib içmək olsun, yaxşı pozitiv insanlar olsun ətrafda. Mən yəni çalışmalısan ki, xoşbəxtlik belə biraz qlobaldır, biz böyük sözdür də. Çalışmalısan ki, xoşbəxt anların çox olsun. Onda sən xoşbəxt olacaqsan.
Bəs sən dedin ki, məncə xoşbəxtlik əsas deyil. Bəs səncə əsas olan nədir? Əsas məncə birincisi heç kimə ziyanın dəyməsin. Yəni pis insan olmalı deyilsən. Demirəm yəni mən yaxşı insanam ya da ki hamı yaxşı insan olmağa çalışsın. Heç olmasa pisliyin dəyməsin. Yəni ki keyfiyyətsiz insan olma. Bir xeyrin dəysin. Ya ətrafındakı insana ya da ki bir insana da olsa, yəni səni görəndə insanlar yolun dəyişməsin. Səni görəndə insanlar deməsin ki bunun bizə pis enerji gəlir. Buna çox şey adamdır, zanud adamdır. Yəni mızmıza adamdır. Belə bir insan olmaq insanların ətrafında məsələn olmaq istəmirəm mən. Və elə insan olmaq da istəmərəm. Aha. Yaxşı, bəs sən xoşbəxtsən? Yenə deyirəm, xoşbəxt sözü, məsələn, sənin başın ağrıyırsa, sən xoşbəxt, sən sual verirəm ki, sən xoşbəxtsən, deyəsən ki, sən Allah gəl, dur get də burdan da, başım ağrıyırsa, gic-gic sual verirsən. Amma sən sağlamsansa və heç yerin ağrımırsansa, sən uşaq xoşbəxtsən. Yəni, özünün xoşbəxtlik sözünün qavramasında da, belə deyim, anladığım mənada, o mənada mənə maraqlıdır ki, yəni sənin xoşbəxtlik sözünün qəbul etdiyin mənasında özü xoşbəxt hal-hazırda hissedirsən. Xoşbəxtim. Hal-hazırda toxam, qəşən sərin otaqda oturmuşam, çöldə 40 dərəcə istidir. Yəni, ailə üzvlərim sağdır, salamatdır, dostlarımın həyatı yaxşıdır. Yəni, bu ay gedirəm Avropaya, yəni xoşbəxtim. Əsas Avropadır. Daim olsun inşallah. Çox sağ ol. Sənin üçün ən böyük qorxu nədir? Qorxu yenə də məsələn ailə üzvlərinin itirməkdir, ailə üzvlərimə nəsə olmağıdır. Onu yəni arada bir adama anxiety basır, ya da hansı kinoya baxırsan, ya da qohumlardan kimsə rəhmətə gedir, ölür. Fikirləşirsən ki, mənim mamama nəsə olsun, nə olar, ya da qardaşıma, bacıma olsun, atama nəsə olsun, nə olar. Yəni, amma çalışmalısan ki, o şeyləri fikirləşməyəsən. Çünki onu fikirləşsən, uca... Cəlb edirsən, özünə. Hə, negativ energi gəlir, həm də ki, nəyə görə onu fikirləşəsən ki, Allah uzaq eləsin, olsa, onu da fikirləşərsən. Yəni, ən qorxu, ən böyük qorxu məncə baxudur. Bax, xoşbəxtliklə bağlı verdiyin cavabda da, bu cavabda da mən fikir vermişəm, bunu özümdə də müşahidə eləmişəm. Biz sanki kənarla əlaqəlidir, yəni sənin üçün valideynlərin, doğmalarının yaxşı olması sənin xoşbəxtliyi və səbəb olur və qorxuların da onlarla bağlıdır. Biz fərz edək ki, onlar hər şey qaydasında da olar da. Fərd olaraq tək sənin özüvə aid olan qorxun nədir? Sıçanlardan qorxuram. Nədən? Sıçanlardan. Çox qorxuram sıçanlardan. Tarakandan yox, gücümücüdən yox, amma sıçanlardan qorxuram. Bir də pis insanlardan. Doğrudan pis insanlardan. Acı xanımın blogeri fəaliyyətini bəyənməyənlər sıçanları unutmayın. Xahiş edin, dəlinin yanındaş salma. Belə, yəni, qorxu, mən biləm, yanıma düşmür. Yüksəlikdən qorxmuram. Samolyotu qalxanda bir də inəndə narahat oluram. Belə bir qorxularım var. Yəni, belə bir... yoxdur. Amma bu təyyarə mövzusunda mən harada soxmuşdum ki, bir təyyarənin təyyarədə qəzaya düşmə ehtimalı bir avtomobildə qəzaya düşmə ehtimalından qat-qat aşağıdır da daha təhlükəsiz bir nəqliyyat sayılır. Mən də bir yerdə oxumuşam ki, təyyarə yəni qəzaya düşmə ancaq qalxanda simalı, bir də enəndə olur. O fakt mənim beynimdən çıxmır. Bir də ki, mən Kubrickin həyatını araşdırmışdım və o Amerikada doğulub, sonra keçib İngiltərəyə və heç vaxt oranı tərk eləməyib. Çünki onun dostu şeydə, samolyot qəzasında rəhmətə gedib və ondan sonra o heç vaxt samolyotu minməyib. O da mənim beynimdə qalıb ki, Kubrick belə ağlı insandı, inteligentli insandı, geni bir insandı, o samolyotdan qorxub, başa düşürsünüz. Yəni, samolyot qalxanda mən hər dəfə Kubrick-ə fikirləşirəm. Ona görə səyahətə, təyyarə ilə səyahətə hazırlaşan dost tanışlar və yaxud da bizi izləyib dinləyənlər yeni bir fobiyamıza salam deyə bilərsiniz. Kubrick-ə sağ ol deyin. Bəli. Bir də mən demək istəyirəm ki, çox adam elə bilir ki, mənim kişilərdən zəhləm gedir. Amma bu belə deyil də, mənim yəni məni yaxından tanıyan insanlar bilir ki, mənim hamıdan zəhləm gedir. Ona görə Nəyə görə? Rusla, yəni ümumiyyətcə mən insanları çox sevmirəm. Yəni belə görsənmir, amma çalışıram ki, insanlar olan yerləri getməyim. Bu barədə düşünmüsən, bunda ilə əlaqəldir? Bəlkə sadəcə ünsiyyətçil insan deyilsən, introvertsən? Yox, ünsiyyətçiləm, burası Azərbaycanda belə oluram. Hə, ölçək haricində olanda belə olmur. Belə olmuram, yox. Asobinə Targovu olan deyilən bir yer var, ora vabşi çalışıram, gec-gec çıxım. Belə bir uzun sualım var, onu istəyirəm elə oxuyum birbaşa. Deməli, yetim olsun, xarici olsun, Azərbaycanlı olmasın. Səncə bu dediklərin olsa olacaq? Yetim olsun, xarici olsun, Azərbaycanlı olmasın. Ola bilər prinsipi. Yetim olmasa olar, xarici olsun, Azərbaycanlı olmasın. Bir dənə atası olsun, ya da bir dənə anası olsun, bacısı, qardaşı olmasın.
Yəni bu mən bizi izləyib dinləyənlərə xatırlatmaq istəyirəm ki, Acil bir müsahibəsində bununla bağlı demişdi ki, sənə sual verilmişdi ki, bəs nə cür birisi ilə ailə qurmaq istəyərdin və sən təxminən bu formada bir cavab vermişdin. Yox, intervyu deyil, o video idi. Video idi. Hə, video idi. Orada mənə sual vermişdilər ki, amma nə sual vermişdilər? Bir qaqaş yazmışdı ki, varlı olsa elə ərə gedərsən. Mən də yazmışdım ki, hə, 100% yetim olmalıdır. Xaricdə yaşamalıdır, xarici olmalıdır, Azərbaycan dilini bilməməlidir. Belə bir şey demişdim. Yəni ciddi deyildi o əslində, ciddi video deyildi. Amma sözündə, yəni o sözdə həqiqət var. Geyimi, gedəcəyi yeri və başqa məsələlərdə atası, yoldaş və ya qardaşından məsləhət almağı düzgün hesab etmirsən. Bu arada sən müsahibəndə və videolarında deyirsən. Bəs atası, yoldaşı və ya bacısından icazə alan bir kişi səncə necə biri olar? Elə bu mövzulardır. Atasından? Yəni bir kişi atasından və yaxud da yoldaşından, bacısından, yəni ətrafında olan insanlardan da bu mövzuda icazə almağa başlasa, səncə bu necə olur? İcazə alır. O şeylər ki, tutaq ki, sən bəyənmirsən də, yəni qız öz atasından, qardaşından ya kişi xeylaqlarından da kimdənsə icazə alır. İndi bunun əksin fərz eləyək. İdealda heç kimin icazə almalı deyil. Yəni, okey, uşaqsansa, tam 18 yaşının varsa, 17, tam 10, onda hə, başa düşürəm ki, uşaqdır və mənim məsuliyyətimdə bu uşaq. Onda icazə ala bilərsən. Amma mən söhbət ondan gedir ki, yekə, yəni 25 yaşında qızdır. Mən 27 yaşında qızdan deyirəm ki, saçını kəsə bilmir ki, çünki onun anası ona qoymur, icazə vermir. Yəni saçları uzundur, o istəyir ki, saçını bəz qısaltsın da. 27 yaşı var bu qızın. İşləyir, özü də pul qazanır. Prosto yəni evdəkilərlə qalır, subaydı və onun anası ona icazə vermir ki, saçını kəssin. Yəni 27 yaşı var bu qızın. Səbəb nədir? Anası bunu anası ilə danışır bununla bağlı. Ya da deyir ki, mən qızın uzun saçı olar, yəni sənə yaraşmır. Qız deyir ki, mən istəmirəm də. Yəni ürəyim sıxılır, istidir, yayda vəbşə baxmaq olmur, çinmək olmur. Mən kəsmək istəyirəm. İmkan vermir. Yəni bu bir example, yəni bu bir primer kimi deyirəm də. Yəni oğlan var ki, 30 yaşı var. Evlənmək istəyir. Bir dənə sevgilisi var. Atası anası qoymur. Deyir ki, sən qələt edirsən, sən istədiyin, seçdiyin qızla ailə həyatı qurarsan. Qələt edirsən. Biz hansı qızı dedik, ondan sən ailə həyatı qurmalısan. Yəni bu olmaz axı. Yəni belə həyat olar. Mənim bir dostum var. Oğlandı. O saçları uzundur. Və yəni sizinim onu həmişə deyirəm ki, səndə həvəs vardır. Yəni bu istədə bu qədər saçını nətər qala bilirsən. Sadəcə o yanılmıramsa bir çəkişə görə o qədər saç saxlayır. Ona görə bu baxımdan başa düşürəm. Amma o saç mövzusunda mənə bir maraqlı gəldi. Rəfiqənin haqqında danışsaq da, əgər məndə belə təsir yarandı ki, bizdə belə bir adət var idi ki, qız əvvəllər daha çox yayılmışdı. Qız ailə qurana qədər qaşlarına dəyməməli, qaşlarını saxlamalıdır. Və bu qaşlarını alırsa artıq o deməkdir ki, ailə qurub. Bəlkə belə bir yanaşma var. Ona görə icazə vermirlər. Yox, prosto deyir, sənə uzun saç yaraşır. Qaş məsələsi məncə bura bağlanıb. İndi heç kim onunla baxmır. Yox, indi rayonlarda, tam Bakının qıraq yerlərində elə ailələr var ki, yəni hələ də o mövzu aktualdır. Yəni qaş mövzusu, amma bir nə bilim. Yəni qaşın nə dəxli var? Gəlin olmağa, qız olmağa. Yəni bu prosto təmizlik məsələsidir də. Yəni ki, bunun qaşları çıxıb təmizlikdir də. Yəni getsən çimirsən, başını yuyursan, o da eyni şeydir də. Yəni bu insan özünə güzgüdə baxır, özünü bəyənmir. Nəyə görə hansısa oğlan bunu alacaqsa, almayacaqsa, ona görə qaşını almasın. Yəni nə bilim Allah. Çətin məsələdir. Deməli müsahibəndə belə bir söz deyirsən ki, kişilərin ağlaması ilə bağlı, ağla da göz yaşlarını görək, sevinək. Mənə maraqlı, yəni bir kişinin göz yaşını görmək nəyə görə sevincə səbəb olmalıdır? O, yəni gülməli, gülmək üçün demişəm onu, ciddi deməmişəm. Çünki, məsələn, mənim atama görə ağlayırsa, qardaşıma ağlayırsa, mən çox yəni, sevinmərəm. Amma məncə kişilərin ağlamamağı özü böyük bir problemdir. Çünki kişi ağlamırsa, kişi ağlamaqdan qorxursa, o da cəmiyyətin bir problemidir ki, uşaqlıqdan. Çünki, məsələn, bax, bir həftə əvvəl mən dənizdə idim. Deməli, dənizdə qızlarla çimirik. Yanımızda da bir kişi var. Bilirsən ki, uşağın, iki dənə uşaq var yanında. Qız və oğlan. Yaşları da çox yəni şey deyil, fərqli deyil də. Birinin olar bir 5 yaşı, birində 7 yaşı belə. Hələ ki, bəlkə də bir il fərqi var. Və oğlan uşağı başladı ağlamağa. Bu atası da yəqin ki, başladı qızının yanında oğluna deməyə ki, nə ağlayırsan sən, qızsan sən. Qızsan sən, nə ağlayırsan?
Artıq onun yaddaşında qaldı ki, ağlasa deməli bunun qız kimi özünü hiss edəməlidir. Oğlan yəni yadında elə qalır və bəs axı qızın da yanında da axı sən qızı alçaldırsan ki, hə sən qızsan, sən ağlayırsan. Yəni belə bir söhbətlər var da. Yəni uşaq oğlan uşağı sünnət eləyirlər. Mən sünnət toyunu yəni elə qlobal bir əməli başı toy şəklində eləməyi mən başa düşmürəm də nəyə görə. Mən 8-də oxurdum, balaca qardaşım sünnət toyu olanda. Və mən o səsə köyə dözə bilmədim. Yaxşı ki, restoran evimizin yanında idi, Razində. Mən peşqom çıxdım, bir saatdan sonra getdim evə. Yəni, mən belə adam olmuşam ki, o vaxtdan nəli uşaq idim, fikirləşdim ki, burada nə baş verir? Sən müsahibəndə belə bir sözlə deyirsən ki, Azərbaycan ailə quracağın şəxsin mental olaraq Azərbaycanlı olmamasını istəyirsən və mənə də maraqlıdır, səncə Azərbaycanda böyüyən bir kişinin mental olaraq Azərbaycanlı olmaması mümkündür, görmüşsən belə variantdır? Mümkündür, mən görmüşəm, mümkündür. Buna səncə nə cür nail olmaq olar? Prost biraz baş olmalıdır, kitab oxumalıdır, jelatinlə xarici gib gəlməlidir, nəsə maraqlı bir iş olmalıdır. Çox vaxt incisənət insanları, incisənətlə məşğul olan kişilər belə olur. Amma başqa sahələrdə də olur. Yəni, var, azdır, amma var. Mən nəyə görə bunu soruşuram? Çünki nə qədər olursa olsun, biz küçəyə çıxırıq və küçə də bizim tərbiyəmizdə müəyyən rol oynayır, xüsusilə kişilərin həyatında. Elə qadınların da, amma kişilərdən daha çox. Və sən bu cəmiyyətin bir parçasısın da. Çayxana söhbəti. Həm çayxana, həm yəni nə harada getsən, bu sənin cəmiyyətinin reallığı səndəndir. Sən güclü olmalısan da. Sən güclü olmalısan ki, sən fikir verməli deyilsən ki, okey, mən bu otaqdayam, burada 4 kişi var və bunlar bu haqda danışırlar. Məsələn, hansısa qızı müzakirə edirəm və mən onlara qoşulmalıyam və onları dəstəkləməliyəm. Mən heç deməli deyiləm. Sən demirəm, dalaşdan bıçaq çıxart. Prosta yəni bir normal insan kimi öz fikrini bildi. Sən bununla razı olmadığını lazım olsa o dostluğu da qutar. Yəni mən başa düşə bilmirəm ki, bizdə çayxana söhbəti var da, bu kabinet kulturası var. Oğlanlar oturur kabinetdə, başlayırlar bir-birlərinə hansısa qızların şəkillərini, videolarını paylaşmağa göstərmək ki, bax, mən bundan şey eləmişəm, bu biri sənin kimin bacısıdır, bu biri sənin kimin anasıdır. Yəni, bu belə bir kulturada biz böyüyür. Ümumiyyətlə, başa düşə, yəni, kişilər başı nə haqqında danışır? Çox maraqlı sualdır. Siz oturanda nə haqqında danışırsınız? Mən elə sənin dediyin bu məsələlər olub bir neçə dəfə və çalışmışam belə deyim, kurqlardan uzaq olum və yaxud da belə deyilir, ər kim çatırsa izah edeyim ki, bu düzgün deyil. Çünki iyrənc görünür mənə görə ümumiyyətlə, sən bir şey edirsənsə, yanlış edirsənsə, bunun haqqında bəhbəhət danışmaq düzgün deyil. İkincisi də ki, nə bilim, narahat olurum, məncə düzgün deyil bu məsələ. Amma müxtəlif çevrələr var da, kruqlar var. Elə kruq var ki, orada biz çox rahatlıqla elmi mövzularda danışırıq, psixoloji mövzularda danışırıq, filmlərdən danışırıq. Sırf o sənin kruqundan asılıdır. Yəni, tam lazımsız mənası şeylərdən də danışa bilərsən, amma belə deyim də, o bu virusdur, bu ziyanlı şeylər ki var ki, mən işləndə narahat olurum şəxsən olaraq, işləndə çalışıram maksimum uzaq olum. Demirəm, həmişə belə olmuşam, belə dövrümdə olub, illər əvvəl olub, amma sonra biraz intibah dövrü yaşayıb, beynim başlaşmışım ki, düzgün deyil. Mən videolarımı görəndən sonra. Yəni, qız tutmaq sözü var da bizim kulturada, qız tutmaq. Yəni, mən oğlanlar tanıyıram ki, gedir xaricə və onun ömrə bir məqsədi orada kiməsə hansı qızla yatmaqdır. Qoy deyir, mən Bakıya gələndə deyəcəm ki, mən Macaristanda ya da ki, nə bilim, Almanya'da qızla yatdım, Alman qızla yatdım. Yəni, belə bir Almanya gəlib çıxmışsan, sən Fransa gəlib çıxmışsan, get Louvre-da gəz, get nə bilim, normal muzeyləri gəz. Mədəniyyət və elmin beşiyindəsən. Yəni, gör sən ağlın hardadır. Mən bununla bağlı bir şey danışmaq istəyirəm. Deməli, biz uşaq vaxtından, bizdə belə şəxsən məndə və böyüdüyüm məhəllədə belə bir fikir vardı ki, Rusiyada, Ukraynada xaricdə olan qızlar, qadınlar hamısı əxlaqsızdır. Mən bu dostlarımla da bu barədə danışmışam bir neçə dəfə. O fikir yəqin ki, böyüklərin danışıqlarından təsirlənməkdir. Amma sonra həyatım boyu belə deyim də, həm Ukraynadan, həm Rusiyadan, ümumiyyətlə xaricdə olan insanlardan sən tanış olanda və ünsiyyətdə olanda sən başa düşürsən ki, nətər bizdə elə adamlar var ki, yəni belə deyilir, min oyundan çıxır, elə qızlar var. Onlarda da elələr var, amma bizdə elə qızlar var ki, onun üçün həyata daha ciddi yanaşır və hər kəslə, hər söhbəti deyilməz, hər hərəkəti deyilməz. Min oyundan çıxır, dedin qız, hansı qız min oyundan çıxır, min oyundan çıxır, hansı oyundan? O sözü deyəndə nə demək istəyirsən? Bizdə o söz deyiləndə bu nəzərdə tuturur da, min oyundan çıxırsa, yəni
bu kız gündə biri ilə gəzir və yaxud da nə bilim, əsasən bu nəzərdə tutulur da, yəni gündə görürlər ki, biri ilə gəzir. Bu məsələnin köşünə gəlmək istəyirəm ki, onlar əxlaqsızdılar düşündə, amma tanış olandan sonra, iş yerində bir neçəsinin ünsiyyətdə olandan sonra mən şok olmuşdum ki, yəni nə dərəcədə hətta bizim bəzi qızlarda görmədiyim belə də lap əxlaqi cəhətdən deyək, insanlarla münasibət cəhətdən deyək, məndə Əməlli başlı deyirlər. Bir hörmət yarandı olur. Mən o belə deyim də o yanlış fikirlər kəsdi ikinci plan. Başa düşdüm ki, yox, insan hər yerdə insandır. Yəni İngiltərədə də sən normal və anormal öz mentalitetinə görə yanaşdığın insanlar var. Avropada da var, Rusiyada da, Ukraynada da. Yəni bu belə deyil ki, onlar ancaq pisdir, siz ancaq yaxşısınız. Xüsusilə indiki zamanda da ki, informasiya hər kəs üçün əl çatandır və hər kəs artıq daha rahat informasiya əldə edir və seçim edə bilər ki, həyatda özü üçün hansı yolu seçir. İndi daha çox Avropa haqqında danışırlar ki, Avropa pozulub, Avropada hamı geydi, pozğundur, nə bilim, hamı bir-birindən yatır. Məncə, bunu demək üçün gəlir, hamı ünivəsiyyətdə olasan da. 100% onu deyən insanlar heç Avropada olmuyor, biləcərdən kənara çıxmayıblar, bu bir. İkincisi də ki, mən Avropada yaşamışam və demək olar ki, bütün Avropanı gəzmişəm. Məncə, Azərbaycanda olan əxlaqsızlıq Avropada yoxdur. Çünki orada tam azad seksdir. Qismən razıyam nəyə görə? Azad seksdir orada. Aha. Orada yəni 14, 15, 16, 17 yaşından başlayırlar sekslə məşğul olmağa. Bizimkilər bakirə qala-qala, yəni texniki olaraq bakirədir, amma başqa texniki olaraq bakirədir, bəli, amma başqa seksin başqa növü ilə məşğul olurlar. Sonra nə bilim, seks azad olmayanda bu ölkə, yəni cəmiyyət belə bir yaxşı cəmiyyətə, ümumiyyətcə, bax, hansı bir oğlanla danışırsan, 2 həftə, 3 həftə sevgilisiz də, uşaq oğlan başlayır sənə nəsə tələb eləməyə. Sən uşa əl qoyur, tam öpüşürsüz, nəsə baş verir. Yəni, bu normaldır da, əslində bu normaldır. Amma bizdə oğlanlar həm bunu da eləmək istəyir, həm də ki, evlənəndə də bakirə qız axtarırlar. Yəni, sən özün bir nəsən, bir sual ver özü, sən özün nəsən, bütün Sumqayıtın, Bakının, bardellər qalmıb, yəni ki, bütün o 50 manatlıq, 100 manatlıq, 200 manatlıq fahişələri adı ilə tanıyırsan. Amma evlənəndə gedib özünə təmiz qız axtarırsan, sən təmizsən. Və mən fikirləşirəm ki, o oğlanlara birincisi ərə gedən qızların başı işləmir. Çünki onda olan mikrob, yəni heç bir yerdə mikrob yoxdur. Və o oğlana dəxli yoxdur, pulu var, pulu yoxdur. Ən çox vaxt, yəni çox vaxt imkan olduğu üçün verirlər də o qızı o oğlana. Yəni bu qızın ailəsi fikirləşmir ki, mən bu qızı böyütmüşəm bu yaşa qədər. Mən bu oğlana bunu ərə verirəm. Bunun ailə həyatı qurur. Bunun axırı nə olacaq? Yəni doğrudan deyirəm. Mən bir-iki dənə videomda sarkazmla, ironiyayla videolar çəkirəm də. Yəni temalar, mövzulara toxunuram. Amma mən doğrudan hal-hazırda ciddi deyirəm ki, Bütün Bakı ilə, nə bilim, həyatında dəhşət çoxlu qız olan, oğlanla ailə həyatı quran qızın başı işləmir. Geçsin, özünə uyğun qız tapsın o. Özünlə, necə o, deyirsiniz, minokkadan çıxan qız. Geçsin, bax, o qızdan ailə həyatı qursun, qəşən ailəsi olacaq onların. Aha. Bilmiyorum, olacaq. Qəşən olur, hə, onlarda hər şey yaxşı olacaq. Çünki yenə ağıldadılar. İkisinin də bir yeri pastanda, onsuz da. Mikrobları da onsuz da, onda qızda da eyni mikrobları var, oğlanda da. Geçinlər bir-birlərinə versinlər də o mikrobları. Məncə ondan sonra müalicəyə başlamaq lazım. O da ola bilər, amma ikisində də mikrob varsa müalicə ucaq xeyir yoxdur. Bax, sənə görə insanlar Azərbaycanda nəyə görə ailə qururlar? Uşaqlar olsun deyə, nəsil davam eləsin deyə. Başqa iş nə? Yəni, əksər evliliklər. 2 həftəyə, 1 aya, tam 5 aya, prosto da, yəni qızlar evlənir ki, ərə gedir ki, evdən çıxsın, yəni atasının, qardaşının yanında qalmasın, yəni öz ailəsi olsun, uşaqları olsun, çünki bir yəni yaş var da, o yaşa qədər sən ancaq ana ola bilərsən, bioloji sən varlıqsan, belə deyək. Kişilərdə bu, yəni bu asantdır, yəni kişi 50 yaşında ata ola bilər, 60 yaşında da, amma qadın özü dünyaya gətirir deyə, orada bir apredilonlu vaxt var. Əsas uşaqdır. Yəni, mən nə qədər qız tanıyıram ki, subaylı deyir ki, əlat deyir, uşağı deyir, tək eləmək olsaydı, elə yaxşı olardı, heç vaxt ərə getməzdim. Mənə deyir, kişi lazımdır. Yəni, uşaq üçün ərə gedirlər. Oğlanlar isə ona görə evlənirlər ki, onların yeməyini pişirən olsun, qabını yuyan olsun, evini təmiz saxlayan olsun və yenə uşaq olsun da, yenə nəsli davam eləsin. Çingiz xanın nəsli artsın. Hə, Çingiz xanın nəsli artsın. Çünki çox babat genləri var, çox gözəl. O gen propagasiya eləməli deyil, o gen havada qalmalı deyil. Ona görə.
inşa etdi, atasının adını qoyur, oğlu olan kimi, qəşəng, nə bilim, Qəzənfər, belə keçmiş adlar, Mustafa Zad. Bu mövzuda ad məsələsində biraz razı olmayacağım. Nəyə görə düşünürəm ki, birincisi burada düşünürəm bir razılıq olmalıdır. İkincisi də ki, əgər insanların həqiqətən bir mənəvi bağları varsa, sadəcə elə belə yoxdur. Bəlkə də atasından zəhləsi gedib, o cür halda atasının adını qoyursa, yox. Amma mənəvi bir bağı varsa, ata, ana, xala, bilmirəm kiminsə, məncə burada bu anlaşılan bir şeydir. Yox, anlaşılan okey. Yəni, əgər birincisi baxır ada, nə adıdır o? Məsələn, mən mamamın adı Bağdagüldür. Mən mamamı dünyalar qədər sevirəm. Amma mənim qızım olsa, mən ona Bağdagül adını qoya bilmərəm. Çünki o, yəni, uşa keçmiş adında. Yəni ki, qəşəng ad deyil. Yəni, mən mama deyirəm də, mən Bağdagül demirəm deyə. Mənim elə bir ki, daşı, arada bir yazılma da çıxır ki, onun adı nədir? Mənim üçün mamadır. Bir də ki, çox vaxt gülü deyirlər ona. Amma mən o adı qoymaram da qızıma. Yəni, köhnə addır. Yəni, bir insan da elə fikirləşməli ki, okeydir, mənim oğlum olur, mən bunun bir normal ad qoyum da, bu insan həyatı boyu bu adla yaşayacaq. Yəni, başa düşürəm, sən atavı çox istəyə bilərsin, onu atavı da başa sal. Amma bizdə iş o, bu ad qoymaq məsələsi. Bizdə ad qoymaq, birincisi onu dünyaya qız gətirib, qadın gətirib. Sən ondan soruş gör, o razıdır o adı qoymağa. Bizdə hiç soruşmurlar. Deyirlər ki, vəsio, sən qələt edirsən, mənim atamın adını qoyacağım, anamın adını qoyacağım. Yəni, 9 ay yazıq bunu daşıyıb bətnində, özünü cırla-cırla doğub uşağı və ad da qoya bilmir. Çox gözəl, çox gözəl ailə şey, ailə modeli var bizdə. Bir də ki, oğlan çox vaxt istəmir atasının adını qoymaq. Ata deyir ki, mənim adımı qoy. Mənim adımı qoy. İndi biri yazacaq ki, şəhətdə indi çox heç təbii doğuş üsulu ilə uşaq dünyaya gətirmir. Nə olsun, təbii doğuşla o Kesirova lap olsun. Kesirovanın öz minusları var, plusları var. Plusları odur ki, ağrı hiss eləmirsən, amma minus odur ki, sən şramın qalır, sən Sorovna uşağı yedizdirirsən, sən figuran pozulur. Mən bir də o məsələ var ki, mənim təzəlikçə bir padroqam ana olub, amma özü dünyaya gətirib də uşağı Kesirova qaynan yox. Və o mənə danışdı o doğuş prosesini də. Mən yəni oradan fikirləşirəm ki, bir ujastik bir elə bir ki, ujas filmi izlədim də, horror movie. Özü də elə dedi ki, elə bir ki, horror movie-dir doğuş, doğmaq. Və o elə qızdır ki, yəni paraşutdan hoppanan qızıdır, belə bir aktiv həyat tərzi sürən qızdır. Yəni ki, o elə fiziki sağlamlığı, yəni ki, Bollywood parok deyirlər də Azərbaycan bir bölməyə. Ağrı həddi. Hə, onda yüksəkdir də, yəni dözə bilir ağrıya, amma onunla belə deyir ki, çox ağrıcı, çox ağrıdır, ağrıtdı və çox, yəni prosta deyir, iyrənc bir proses idi. Və sözüm odur ki, bizdə belə bir mif var. Güya ki, doğuş xeyirdir qadına və doğmaq, yəni hansı problemləri həll eləyir. Yəni, valla mən nə qədər uşaq dünyaya gətirən qadınlarını danışmışam, onların nabarot problemləri yaranır. Yəni, sən 9 ay dərman ata bilmirsən, hansı spesifik dərmanlar var da, ata bilmirsən, sən dözməlisən, sonra sənin sağlamlığında problemlərin yaranır, bağırsaq mənə normal işləmir, sonra yəni saç dökülür, diş dökülür, 1000 dənə problem var. Yəni, deyirəm ki, bu mif hardan yaranır ki, bəs doğmaq xeyirdir. Əziz həkimlər, əgər bununla bağlı hər hansısa bir sizin əvzdə araşdırma, bir məlumat varsa, siz də şərhdə yaza bilərsiniz ki, təbii doğuşun bir xeyri varmı, yoxsa bu mifdir? Yox, təbii doğuşun xeyri var, fərqi yox təbii doğuş kəsirka. Yəni, prost deyirlər ki, uşaq doğmaq xeyirdir. Hı-hı. Yəni, ola bilər hansısa bir, çox cüzi bir qadınlarda doğmaq doğrudan da hansısa bir onların problemlərini həll eləyir. Amma əksər hallarda daha çox problem verir. Mən bir hər hansısa bir videoda baxmışam, yardımcısı oxumuşdum ki, qadın uşaq dünyaya gətirəndə hiss elədiyi ağrının səviyyəsi şiddət həddi neçəsə sümüyün sındığı vaxt eyni anda sınmasına bərabər olan ağrıya bərabərdir. Yo, mən padroqama soruşdum, dedim ki, necə ağrıdır da, prost mənə başa sal, mənə maraqlıdır. Dedi ki, ağrını sənə başa sala bilmərəm, amma əgər o an bir knopka olsaydı ki, yəni ölmək knopkası və ona basıb mən ölə bilərdim. Mən o knopkaya basardım, yəni o an. Hı-hı. Ki, bu qutarsın, yəni bu dayansın. Bir də mamamdan da soruşmuşam. Mamam 4 uşaq anasıdır, yəni 4 dəfə özü dünyaya gətirib. O dəfə onunla danışırdı. Dedim, mama, biz doğuş yəni necə bir ağrıdır da? Dedi ki, elə bir ki, səni aşağıdan diri-diri yandırırlar. Dedim, çox gözəl.
Dedim yaxşı, bəs belə bir ağrılı prosesdirsə, sən nəyə görə 4 dəfə dünyaya uşaq gətirməsən? Deyir ki, adamı yaddan çıxır da, sonra vaxt keçir, adamı yaddan çıxır. Yəni bir apredilonlu vaxtı da, onu dözürsəm, so, dedim. İnsanların seçimlərini hörmətlə yanaşaq. Hə, 100%. Səncə kasıb olub xoşbəxt olmaq mümkündür? Kasıb olub xoşbəxt olmaq, baxır kasıb necə kasıb. Yəni yemək pulun varsa, işin gücün varsa, no, yəni kasıbsan. Amma mən çox vaxt necə olaraq kasıb sözünü maddi olaraq demirəm. Yəni mənəvi olaraq deyirəm ki, sən kasıbsan, yəni sənin beyin işləmir, dünya görüşün yoxdur. Yəni geridə qalmasan da, yəni heç bir şeyinə marağın, heç bir şeyə marağın yoxdur, heç bir hobbin yoxdur. Mən o mənada deyirəm. Yəni kasıb sözünü, amma məncə kasıb olsan xoşbəxt olmaq olar, amma bir yerə qədər. Məsələn, kasıb sən təksən və kasıb ola bilərsən, amma kasıb olub, ailə həyatı qurub, sonra uşağın da olur və uşağa baxa bilmirsənsə, çıxırsan efirlərə pul dilənirsən, çıxırsan nə bilim başlayırsan şikayət eləməyə ki, ölkə belədir, ölkə elədir. Yəni sən bir bax da özünə, sən öz gücünə bax ki, sən nə qədər pul qazanırsan, sən ailə həyatı qura bilərsən, qura bilmərsən, uşağa baxa bilərsən. Yəni ki, mən insana tanıyıram ki, çox yaxşı imkanları var. Maksimum 2 dənə uşaqları olur. Özü birinci, ikinci uşaqın yəni, arasında fərq olur. Amma kasıblara baxıram, hər il birini doğurlar. Yəni, hər il, yəni 5 ilə 4 uşaq dünyaya gətirirlər. Pulları da yoxdur. Prosto elə bir ki, yəni, aborta pulu olmayan insan, qadın, gedir hər uşaq doğur. Biz yazıqdaq o uşaq. Sənə qoydum qırağaya. Yəni, o uşaq yazıqdır. Sən ona nə verə biləcəksin? Heç nə. Bax, bu məsələyə bir neçə tərəfdən istəyirəm yanaşaq. Biz Orxan Şahbazovun podkastda da bu mövzuya toxunmuşduq. Mən orada Elon Musk'ın bir podkastda danışığını demişdim. O deyir ki, çox maraqlıdır ki, insanlar nə qədər hansısa bir yerlərə inkişaf çatırsa, ölkələrə, orada doğuş sayı azalır. Və insanlar, gənc insanlar adətən özləri düşünürlər ki, biz özümüzü güclə dolandırırıq. Ona görə uşağı da niyə dünyaya gətirək ki, onu nədər dolandıracaq. Amma deyir, bunun fərqi ondadır ki, o insanlar ki, imkanları yaxşıdır. Onların da deyir, uşaq sayı çox olmur. Ondan götürsən, gələk imkanı yaxşıdırsa, uşaq sayı çox olsun. Və bunu da qeyd edir ki, uşaqlar sadəcə həyatımızda xoşbəxtliyi artırır və deyir ki, mən özümdə buna görə daha çox evladım var. Məsələn, bu... Elon Musk deyir də bunu. Elon Musk görürsən, həftədə neçə saat uşaqlarına vaxt keçirdir. Nəzər alsaq ki, o elə öz zavodunda yatır demək olar ki, adam. Yəni, prosto istəyir ki, nəsil davam eləsin. Və ikinci məsələdə adam dünyanın ən imkanlı şəxsidir. No. Amma bu, onu başqa şeyinə əsaslandırır. O düşünür ki, birinci, o buna qarşıdır ki, yer üzündə əhali çoxdur deyirlər və insanlara qida təhlükəsizliyi baxımından bu təhlükəlidir. O, bu fikirlə razılaşmır. O düşünür ki, yer üzündə hər kəsə kifayət qədər, yetəcək qədər qida var. Sadəcə düzgün bölgə olmalıdır. Və o həm də bunu vurğulayır ki, yeni uşaqlar doğulmalıdır ki, bu elmin inkişafına səbəb olacaq. Çünki millətin qocalması gedir də, deyək ki, Yaponiyada. Daha çox insan ölür ki, doğulur. İnsanların uzunu, ömrü uzanır, yeni uşaqlar doğulmur və yaş qocalır da ümumiyyətlə, millət qocalır. Və o bunu əsaslandırır ki, gənclər elmi həmişə proqresi aparır. Bu da məncə təcrübəsizliyə görə daha çox cəhd edir insan. Bundan dolayı baş verir. Yəni, məsələn, bu tərəfi də var ki, uşaqların, yeni uşaqların dünyaya gəlməsi elmi biraz inkişafa aparır. Amma mən məsələni daha çox bu Afrikada yaşayan uşaqlar baxımından da çalışmışam bir baxım. Düzdür, oradan biz tez-tez videolar, şəkillər görürük ki, onlar azlıq, səfalət hissindədirlər, adi, təmiz su tapa bilmirlər içməyə. Başqa bir tərəfdən də mən elə videolarda görmüşəm ki, onlar çox xırda şeylərdən xoşbəxt ola bilirlər. Bunu nəyə görə deyirəm? Kasıb olub da xoşbəxt olmaq məsələsinin baxımından. Başqa bir tərəfdə budur ki, adam tez-tez uğurlu insanlar görür ki, onlar kasıb ailədə böyüyüblər. Belə hekayələrə tez-tez rast gəlmək olur və bu kasıb ailədə böyüməyə səbəb olub ki, onlar ümumiyyətlə dünyada və yaxud hansı bir ölkədə insanların həyatında müsbət mənada dəyişikliyə səbəb olan işlər görüblər. Okay, neçə faiz milyarderlərin kasıb ailədə doğulub. Yəni, Azərbaycanda neçə insan sən tanıyırsan ki, kasıb ailədə doğulub, uğuran ailə olub. Yəni, çox azdır. Əksəriyyəti prosto, yəni, vıjıvat edir. Əksəriyyəti əziyyət içindədir. Yəni, bir-iki dənə insan ola bilər, amma əksər o uğur qazanan, pulu olan insanlar elə özləri yaxşı, yəni demirəm, lap imkanlı. Amma heç olmasa ailə təhsili var, insan xarici çıxışı var, gedib gəlib, yəni normal ailədə böyüyüb.
Çünki sən bir ana, bir ata fikirləşməlidir ki, mən uşağı dünyaya gətirirəmsə, təkcə maddi olaraq yox, mən buna, mənim gündə 24 saatım var. Mən bu uşaqla məşğul olmalıyam, bu uşağı yəni vaxt... Neçə saat vaxtımı sərf eləməliyəm. Sənin də axı, bir aprizonlu vaxtın var da, tam yatırsan 8 saat, 7-8 saat, işə gəlib gəlirsən də, getmirsən də, yəni ki, sən dalabadal uşaqlara doğursan və sən o uşaqlara o vaxtı həsr edə bilməyəcəksən. O uşaqlar işte sevgisiz böyüyür. Physical touch deyilən şey vardır. Yəni ki, uşaqlar, başqa ümumiyyətlə biz insanlar qucaqlaşmalıyıq, öpüşməliyik. Yəni ki, təmas olmalıdır. Onu da heç bir eləyə bilmirsin. Çünki hər birini doğursan axı, təzə uşaq doğulub uşaq hamiləsən sən. Yəni bu anormaldır. Hər tərəfli olmaz belə şey eləmək. Mən doğrudan istəyərdim ki, dünyada belə şey yoxdur, amma Azərbaycanda 100% məncə lazımdır. Azərbaycanda belə bir qanun olsun, ya da ki, bir təsəvvürlə maşın sürmək üçün gedirsən, avtoşkola yazılırsan, imtahan verirsən, hansısa bir institutda qəbul olmaq üçün imtahan verirsən. Amma ana olmaq üçün, ata olmaq üçün, yəni uşaq eləmək üçün heç bir qanun, heç bir test yoxdur. Sadəcə ailə quranda qan analizləri verirsən. Hə, ondan başqa, o da təzəlikcə başlayıb. O da yox idi bizdə. O da təzəlikcə yəni, olub. Yəni, insanlara baxmalılar, yoxlamalılar ki, bunun başı işləyir, bu nə insandır, bu nə danışır. Yəni, doğrudan deyirəm, başı işləməyən, əməli başlı, yəni, özünə baxa bilməyən insanlar uşaq dünyaya gətirir. Yəni, psixoloji bir test olmalıdır bəli, ki, bunlar valideyn üçün yararlıdır. Hə, yəni ki, yoxsa sən doğ uşağı onun üstündə eksperiment apara bilərsən. Yəni ki, bu gələcəyin insanıdır. Sən bunu nə istəyirsən eləyə bilərsən. Pıtqalarına, nə bilim, psixoloji, fiziki işgəncə edə bilərsən. Yəni, bu olmaz axı. Mənim üçün paradoksal görünən bir məsələ var da. Mən bu barədə tez-tez düşünürəm. Həqiqətən düşünürəm ki, dünyaya uşaq gətirmək, o məsuliyyət falan və s. məsələlərdə. Əminəm ki, sən də bu barədə düşünürsən. Və əminəm ki, bir xeyli də bizi izləyən, dinləyən insanlar da bu barədə düşünür. Məsələnin paradoksal tərəfi budur ki, düşünmək istəyən, düşünməyə meyilli olan insanlar bunu düşünürlər və bəlkə də dünyaya uşaq gətirmirlər ya da tox ki, 3 uşaq əvəzinə 1 uşaq gətirilir. Amma o insanlar ki, düşünmürlər, onlar artıb törüyüb və artırlar. Söhbət elə onun gedir də, onlar fikirləşmürlər. Məsələn, o tərəfi də var da. Bir söz də var da, uşaq dünyaya gətirməmişdən əvvəl Allah ruzusunu verər. Yəni, Allah nəyə necə ki, sənin başın işləmir? Yəni, o uşaq bətnindədir, uşağın üstündə atılır ki, sən doğulan kimi ruzu olmalıdır. Uşaq da deyir ki, yəni, bu da fakt da, mənim günahım nədir burada? Yəni, doğrudan da bir ağlıvı işlət də. Bir bax gör, sən nə qədər pul qazanırsan, sən pampers almağa pulu yoxdur, uşaq eləyir. Mən çox pis təsir eləyir. Mən çöldə barədə görürəm o dilənən uşaqları. Ya da ki, efirlərə çıxırlar da, yəni pul dilənirlər operasiyaya. Mən pis oluram. O valideynlərə görə yox, o uşaqlara görə. Bu uşaq doğum məsələsindən biraz uzaqlaşaq. Okay. Sən müsahibəndə stand-up-la məşğul olmaq istədiyi demirsən. Mənə maraqlı gəlir ki, nəyə görə mən stand-up-la məşğul olmaq istəmirsən, niyə başqa, hər hansı bir başqa sənət növü olmayıb? Çünki o daha asan gəldi mənə. Məsələn, mən film də çəkmək istəyirəm, ssenari də yazıram, yəni musiqi ilə də məşğul olmaq istəyirəm. Bu daha biraz çətindir də. Elə bir ki, mahnı yazmalısan, studiyaya getməlisən, pul töhməlisən. Amma stand-up-la məşğul olmaq üçün elə prosto yazırsan, materialdır da. Gedirsən, çıxırsan və başlayırsan, yəni vıstupat eləməyə. Biri mikrofon, bir sən, bir də səhnə. Yəni daha asan gəlir mənə. Bir də ki, mən özüm çox xoşlayıram stand-up-a baxmağı. Məsələn, Lucy Kane konsertinə gedəcəkdik biz keçən il fevralda. Keçən ildə, hə, 26 fevral onun konserti idi. O 27 fevral Kiyevdə. 24 fevralı biz uçmalıydıq Kiyevə və 24 fevral müharibə başladı. Yəni mənim həyatımın yəni ən pis xəbərlərindən biri. Çox gözəl. Elə bir gecə səhər 8-də bizim samolyotumuz uçurdu. Gecə 5-də müharibə başladı. Biletləri almışdınız artıq. Hə, biletləri almışdım, qaytardılar. Hə, biletləri. Yəni ki, çox xoşuma gəlir stand-up. Lucy Kane, Bill Burr, sonra Dave Chappelle, George Carlin də onların da rəhmətə gedib köhnə şeydi, Pakalenyadan o. Prosto çox xoşuma gəlir və stand-up-dan başqa da mən fikirləşirəm ki, stand-up çox önəmlidir. O mənada ki, yəni stand-up bir yolun başlanğıcı ola bilər də. Yəni çox əksəbsən Woody Allen stand-up-dan başlayıb. Stand-upper olub, sonra başlayıb bu jətam ssenari yazmağa, kino çəkməyə, onda artıq stand-upu buraxıb bir rejissor olub. Yəni daha asan gəldi mənə. No, Azərbaycanda mən stand-upla məşğul olmaram yəqin ki. Çünki birincisi mənim heç videolarımda olan yumor hissimi anlamırlar. Bir də məni səhnədə yəni söysünlər. Onu da istəmərəm. Bir də yəni aprizon mövzular var ki, mən onlar haqqında danışmaq istəyərəm, amma bilirəm ki, mən onu eləyə bilmərəm. Aha.
Yəni mən durum çıxım amamam haqqında, atam haqqında zarafat edirəm. Necə bunu baş istəmir. Atası analar müqəddəsdir. Nə bilim ata qarşı tutur. Gic-gic söhbətlər ya da çıxım nə bilim seks haqqında danışım, söhbət edeyim, şey eləyim də, zarafat edeyim deyəcəklər ki, subay qızdır, ərə getmir, seks haqqında zarafat edir ya biabırçılıq, nə bilim əxlaqsız, pozğun. Yəni belə ya da ki politika haqqında başa danışa bilmərsən, o heç. Siyasət haqqında lutça danışmayasan, din haqqında zarafat eləsən durub öldürəcəklər. Yəni nə qalır yəni? Ancaq qaynana, qaynata, gəlin, belə söhbət edir. Fərdi, hə, elə fərdadır, sonra başqa bizim səntapirlərdə elə bu haqda danışılır. Çünki söhbət yoxdur. Tema qalmadı. Bir müsahibədə Rafael İskəndərov belə bir söz dedi. Dedi ki, Cem Yılmaz Bakıya gələndə mən onun müsahibə stand-up'ına getdim, baxdım. Və deyir, gördüm ki, bizim konsertlərə gələn və hətta başbağlı xanımlar belə gələndə deyir, mən ehtiyat edirəm də, yəni hər sözü demirəm, çalışan maksimum o qədər söyüşlərdən olur ümumiyyətlə deyəsən. Onlarda söyüş söymək ümumiyyətlə daha şeydir onlarda. Yox, deyir ki, tutaq ki, mən Cem Yılmaz kimi eləyə bilmərəm də, o həddə ki, söyüş, mən onu eləyə bilmərəm. Amma deyir, görürəm ki, artıq zamana dəyişib də, çünki o insanlar gedib ona baxırlar. İndi burada başqa bir məsələ var da, biz tutaq ki, Cem Yılmaza baxırıq, o belə baxanda, yəni söyüşlər rahat formada istifadə edir də, yerində qurur. Amma düşünürəm ki, bizdə olsa eyni tamaşaçılar ki, biz oradan qəbul edirik onu, öz millətimizdə olan kimsə desə, onu qəbul edəməyəcək. O baxır, məncə o baxır materiala, baxır o insana. Çünki Cem Yılmaz təkcə, yəni onu qəbul edirlər ki, bu Cem Yılmazdır, bu belədir. Bunu elə qəbul edirlər. Bir də ki, elə qəbul edirlər ki, türklər söyüş söyəndə, türklər ümumiyyətlə, yəni çox söyüş, qızda olandır, söyüş söyən millətdir. Yəni onlardan bizim istifadə etdiyimiz o sözlər var. Demək olar ki, söyüşlərimiz də eynidir. Biz onlarda, yəni normaldır da, yəni yaşlı qadınlar, cavan qızlar, oğlanlar, yəni ümumiyyətlə söyüş söyən millətdir və bu normaldır. Və məncə onlar elə baxırlar. Yəni təkcə Cem Yılmaz kimi qəbul eləmirlər də onu. Yəni ki, fikirləşirlər ki, okey, bütün türklər söyüş söyəndir, bu da yəni Cem Yılmazdır, belə olmalıdır. Mən bunu nəyə görə deyirəm? Əvvəla düzdür, o qədər də yaş, mən Türkiyədə yaşamamışam ümumiyyətlə, sadəcə 2 həftə orada olmuşam. Deyə bilmərəm ki, türklər söyüş söyəndə hansı yer yox. Amma bunu hansı belə deyim də çərçivədə deyirəm. Deyək ki, Emil Quliyev də müsahibələrində deyir ki, onun filmlərində söyüşlər var. Və kimsə də o tutaq ki, pərdə filmi, ikinci pərdə filmi kino teatra çıxanda kinoteatrın bilet satılan yerində kassada dava salan olub ki, cəmatın hansı batısı var, bu nədir, bu nə cür filmlərdir, yəni orada söyüş var. İkinci pərdə söyüş var idi, yadıma düşmür heç. Əməl başdı, ikinci pərdə də bəli, çünki arvadını xəyanət edən yerdə görəndə söyüşlər söyür onu. Yadıma düşmür heç. Hikmət Rəyim onun obrazı. Amma yadıma düşmədə söyüş. Var, orada əməl başdı, söyüşlər var, bəli. Hətta o filmlə bağlı Rəfin Zəfərov bir video hazırlamışdı ki, söyüşsüz olsaydı, nəzər olardı, yəni mədəni formada olsaydı. Bunu yəni bu anlamda deyirəm ki, biz xarici filmlərdə söyüşləri də görürük. Yəni Hollywood istehsalı olsun, Türkiyə və yaxud da Avropa istehsalı filmlərdə və bunu qəbul edirik. Norma kimi baxırıq o filmlərə. Amma öz filmimizdə olanda belə əks reaksiya səbəb olur. Eyni şey stand-up-a da. Biz axı Azərbaycanlıyıq. Biz bura Azərbaycandır, bura Los Angeles deyil. Nə bilim, bura Avropa deyil. Yəni səncə nəyi anlamağa çalışıram? Filmi izləyən adam tükədici türklər demişkən, istehlakçı eynidir. Ondan qəbul edirik. Öz adamımızdan qəbul eləmirik. Səncə bu səbəb nədir? Yenə deyirəm də, çünki biz Azərbaycanlı, çünki biz müsəlman ölkəsiyik. Müsəlman ölkəsi deyilik əslində. Başa düşmürəm, nə vaxtının biz müsəlman ölkəsi olduq. Bizdə insanlar da əksər, yəni əhalimizin çoxusu İslam dininə şey eləyir. Mənsubdur. Hə, amma yəni biz müsəlman ölkəsi deyilik. Müsəlman ölkəsi İrandır, Əfqanistandır, yəni Suriyadır. Yəni istəmirsən şortikli qızların yəni əlini, qolunu görmək, göbəyini görmək ki, o ölkələrə git yaşa. Amma sən yaşamarsan o ölkələrdə. Bilirsən niyə? Çünki sən yəni birincisi sən o ölkədə yaşamaq istəmərsən. Çünki yəni bu tarix boyu belədir ki, hansı ölkə qadınların hüquqlarını əlindən alır, onları yəni başına oynatır, insan yerinə qoymur, orada həyat doğmur. Yəni bir Avropa ölkəsinə bax, Avropa ölkələrinə bax, ən qabaqda gedən Skandinaviya ölkələrinə bax. Məsələn Finlandiyada baş nazir qadındır. Yəni bir bax o ölkələrə, sonra Suriya ilə tam Əfqanistan, müsəlman ölkəsi haqqında danış. Bir də mən fikir vermişəm, bu müsəlmançılıq haqqında, yəni şey deyəcəm, din, çox söhbət eləmək istəmirəm din haqqında. Amma kim çox müsəlman olmaqdan danışır, kim çox dindən danışır, elə ən axırıncı adam olardı. Yəni doğrudan deyirəm. Çünki, bax məsələn, mən doğrudan deyirəm, o sabir sabir desin deyib də, harada dindar görürəm, qaçıram. Harada müsəlman görürəm, qorxuram. Yəni mən
bir adam tanıyıram ki, hər il hacı ziyarətinə gedir. Hər il. Hər il. Bizneslə məşğul yoxsa sadəcə ziyarət kimi? Yox, ziyarət kimi gedir. Mən fikirləşirəm ki, bu insan il boyu nə edir ki, bu hər il ora gedir. Yəni, detoks kimi gedir ora, günahlarını yumağa. Yəni ki, mən doğrudan deyirəm, mən elə fikirləşirəm. Yəni, bir dəfə getdin, soda, o pulu götür normal şeyə xəştə, özüvə get, nə bilim, Antalya'ya get, Avropaya get, kiminsə illik pulunu ver, təsir pulunu ver. Mənəvi detoks alır həqiqətən onu. Hədə deyirəm də, mənəvi detoks alır. Günahların yur. Yəni, bu pisdir ki, səncə? Hər ziyarətlə getmək. Belə götürək də, deyək ki, kimsə mənəvi və fiziki detoksa... Yaxşı insan deyil axı. Hə, onu bilmirəm. Yaxşı insan deyil də. Mən, yəni, o mənada demirəm. Ola bilsin ki, Daxçıda hər hansısa bir Türkiyədə bir yer var. Mən hər il ora gedəndə mənə çox yaxşı təsir edir. İlin növbəti 11 ayını özümü daha produktiv hiss edirəm də. Ola bilsin ki, kimsə də ondan o detoks alır. Yaxşı insan deyil, pürsün məncə günahları yumağa gedir. Ümumiyyəcə, dindar insanları mən çox sevmirəm. Yəni, nə yalan deyim. Dinli fərqi yoxdur mənim üçün. Sən ateistsən, deyistsən, hansı dinə məxsussan. Yəni, sən o şəxsi işin olmalıdır. Və sən əgər kimsə sənin yanında deyən ki, mən ateistəm, mən də dindar deyiləm, başlamalı deyilsən ki, ayda, sən cəhənnəmdə belə olacaqsan, ahirətdə belə olacaqsan, Quranda belə yazılıb, elə ol. Yəni, o sənin şəxsi işin olmalıdır. Yəni, mən durub sənin şeylən deyiləm ki, ateist ol, nə bilim, deist ol, sənin dinin belədir, yox. Sən də mənə hörmətdən yanaşmalısan. Amma bizdə o kultura yoxdur. Bizdə başqa empatiya hissi yoxdur. Bizdə özümü başqasının yerinə qoyun. Bu insan fərqli ola bilər, fərqli düşünə bilər. Elə şey yoxdur. Məsələn, o dəfə dünən taksidə gəlirdim. Taksidə gedirik, taksilər də axı xoşdurur, axı bir söhbət başlasın, söhbət getsin də. Yanımızdan bir oğlan keçir, saçları uzun idi, dread var idi, dread idi, yəni dread. Da, uzun belə saçları vardı oğlanın. Belə baxdı mənə, oğlana baxdı, mənə baxdı, dedi ki, biabırçılıqdır, bunun saçına bax da, bu nə biabırçılıqdır, bizim mentalitetimiz var, başladı öz-özünə danışmağa. Dedim ki, yəni onun saçının onun insanlığına nə dəxli? Yəni ki, saçdır da, saç düzümüdür. Mən O dəvə atamdan danışıram. Deyirəm ki, siz indiki oğlanlara lağ edirsiniz ki, uzun saçdan gəzirlər də. Gedin bir öz şəkillərinizə baxın. Saçları hamısının uzun, nə bilim, belə bığlı zatlı, saqqallı. Yəni, bir özünüzə baxın da, o vaxt uzun saçdan gəzirdi. Hə, modern talkingdən qeyib oynuyurdu diskotekada. Yəni, indi aqsaqqal oldunuz. Yəni, o kişiyə də bunu dedim. Sonra başında mentalitet haqqında danışmaq ki, bizim mentalitetimizin yəni nə plusları var ki? Qohum evliliyi, 15-14 yaşında qızla evlənirdiniz o vaxt kənddə. Cəmaatın arvadını qaçırdırdınız kənddə. İndi gəlib mentaliteti bəyənmirsən. Kişi də daha heç nə demədi. Sakitcə bütün yolu sürdü maşını. Bilmirəm, neçə müddətdir bunu başlamışsan. Amma mən görürəm ki, bu hər gün demək olar ki, sənin paylaşdığın videolara şərh yazan və şərh, söhbət adi şərhlərdən getmir də, məncə iğrənc formada şərh yazan insanlara, söhür söhənlər və s. Onlar paylaşırsan, profil şəkillərini paylaşırsan, şərhlərini paylaşırsan. Mənim açıqı ürəyim ağrıyır bu prosesi görəndə, tam səmimi deyirəm. Yəni, onların o cür yazmasına, həm də sənin bunu bu cür eləməyə, bu proses ümumilikdə xoş bir proses deyil. Amma mənə maraqlı olan başqa bir şeydir. Səndən öncə də, sən bunu edəməyə başlamamışdan öncə də, mən həmişə bu barədə düşünürəm, mən bir cavab tapmamışım. Səncə bir insan sosial şəbəkədə kiməsə söhüş yazmasına özünə rəva bilməsi, icazə verməsi ki, mən bu adama söhüş yazım. Fərq eləmir o videodakı neyinir, nə deyir, heç bir fərq yoxdur. Çünki biz yolda üzbəüzdə bir adamla qarşılaşanda, yəni çox kəskin bir səbəblər olmalıdır ki, adamı təhqir eləyək də, ya adamı fiziki bizə ziyan edəməlidir, ya doğmamıza nəsə ziyan edəməlidir, o həddə çatmalıdır ki, biz onu deyək. Sosial şəbəkələrdə insanlar necə bu qədər rahat insanı təhqir eləyirlər? Çünki bilir ki, məsuliyyət yoxdur da, yəni real həyatda sən cavab verməlisin dediyin sözə. Yəni məsuliyyət var, qorxu var, amma sosial şəbəkədə, asobinə yəsli, profildə öz adı yoxdursa, şəkli yoxdursa da, yəni tam bir anonimlik qorunub sənin saxlanılır. Ona görə özünü belə qəşəng bomba oğlan kimi hesab edir və ağzına gələni yazır. Amma yəni də oğlanların demək də, elə qadınlar da var ki, ağızlarına gələni yazır, söhüşün biri bir qəpikdən. Yəni, məncə o insanlara mən prosto yazığım yer ki, bədbaxt, necə bədbaxt bir insan olmalısan ki, sən elə kommentlər yaza biləsən. Necə, yəni agresiyalı, agresiv, bədbaxt insan olasan ki, hansı qızın tanımadığın, görmədiyin qızın şəklinin altında, videosunun altında söhüş edəsən. Başqa səbəb tapa bilmirəm yəni. Mən bu yazım gəlir onlara.
Allah onları xoşbaxt eləsin. O qədər xoşbaxt eləsin ki, mənim profilimə girmələri yəni unutsunlar. Hə, bu da başqa bir problemdir. Məncə sən bir adamı bəyənmirsənsə, sadəcə onu bloka ata bilərsən və görməyə bilərsən. Və söhbət ondan gedir ki, bu insanlar məni izləmir. Yəni girirəm, görürəm ki, pis yazan hər videomun altında, şəklimin altında pis kommentlər yazan o qaqaların profillərinə girirəm. Görürəm ki, bunlar məni izləmir, amma hər videomun altında komment yazılır. Deməli, bunlar hər gün mənim profilimə girirlər. Aktivliyi artırırlar. Hə, da aktivliyi artırırlar. Kəşfətə düşürür mənim videolarım. Çox sağ olsunlar. Burada yəni I love you qaqalar. Aygülü xoşlamırsınızsa, onun fəaliyyətini, onun profilinə girməyin. Yəni siz hər nə cür formada onu izləməsəz belə profilinə girsəz, onun dəstəkləmiş olursunuz avtomatik. Alqoritm bu cür işləyir sadəcə. Bəli. İzləyicilərin fikirləsin. Ayırdıq. Yox, sən narahat olma, onlar yenə gələcəklər. Fran yenə gələcəklər. Biraz istirəm fəlsəfə eləyək və bu barədə ciddi-ciddi düşünək və fikir mübadiləsi aparaq. Səncə, insanlığın xilası nədədir? Mən istəyirəm ki, bütün insanlar ümumiyyətcə ölsün və robotlar gəlsin, dünyanı idarə eləsin. Zaten ona doğru gedir. Bəli, mən çox vaxt görürəm ki, o test çıxır, yəni robot. Şəkillər göstərir ki, robot olmadığını sübut eləməlisən ki, insansın da. Mən o günü gözləyirəm ki, test çıxsın ki, mən insan deyiləm. Naborot. Sən sübut eləməlisən ki, mən insan deyiləm. Və o sübut, yəni sən onu sübut eləyə bilməyəcəksən. Çünki sən yəni robot testində bir-iki dənə şəkil seçirsən də, nə bilim, qırmızı peşəxod olan şeyləri şəklini çək. Svetoforu göstər. Svetoforu olan şəkilləri çək. Mən insan deyiləm test olanda, sən onu həll edə bilməyəcəksən. Çünki onu robotlar hazırlayacaq. Və sənin başın üçün deyil o. Və doğru deyirəm, mən insanlığı, yəni cəmaat deyir ki, bizim etdə Elon Musk danışdıqda belə Elon Musk və dünyanın bütün ağıllı insanları biraz ağıllı olan insanları narahatdır ki, artificial intelligence və AI süni intellekt. Süni intellekt gəlib idarə edəcək dünyanı, insanlar öləcək. Çox gözəl. Gözləyirəm, amma mən görməyəcəm onu. Prosto mən onu görməyəcəm. Bu qədər gec olacaq. Mən da, конечно, çünki mənim yəni okey də olsun. Bəs süni intellekti və bu robotlaşmanın kənara qoysaq da, insanların yaşadığı ümumiyyətlə, belə deyim də, eksistensial problemlərdən dolayı, psixoloji və s. problemlərdən, insanlığın dünyada yaşadığı. Bunu nəyə görə soruşuram? Çünki biz belə bir dövrdə yaşayırıq ki, qlobal dünyanın bir parçasıyıq da. Biz əvvəl əgər dünyanın arasındasa müharibə baş verəndə və yaxud da kimsə öləndə, batanda xəbərimiz yox idi və öz reallığımızdan xoşbəxt ola bilirdi, öz problemlərimiz özümüzə bəs edirdi. Amma bu telefonlar artıq bizi bütün dünyadan xəbərdar edir və istər-istəməz sən bunun şahidi olursan da və məndə şəxsən tez-tez bu sualı yaranır ki, insanlığın xilası nədədir, nəyə görə bunlar baş verir, baş verən mənfi şeylər və nəzərə alsaq ki, alqoritmlər insanlar nəyə reaksiya verirsə onu daha çox adama göstərir və normal olaraq insan mənfi şeyə daha çox reaksiya verir və daha çox mənfi şeyləri biz görürük. Baxmayaraq ki, bununla paralel gözəl şeylər də kifayət qədər baş verir. Bu mənada soruşuram ki, səncə insanlığın xilası nədədir? Mən bir dənə kitab oxumuşdum, Steven Pinker'in. Düz, axıra qədər oxumadım, çünki çox böyük kitabdır. Amma yəni, mənası o idi ki, bizdə tez-tez xəbərlərdə çıxırdı ki, orada zəmir-tirsiyyəni, yəni zəlzələ oldu, burada tornado, burada nə bilə müharibə, nə qədər insan qırılır, hamı deyir ki, dünya dağılır, hamı başlayır qorxmağa da. Və Steven Pinker o kitabda başlayırlar ki, deyəsən Better Angels, yalama düşmür kitabın adı, yəni orada faktlarla, statistikanı göstərərək göstərir ki, yəni ki, yox. Biz çox gözəl dünyada yaşayırıq, əvvəllər daha çox pis idi, daha çox ölüm var idi, daha çox uşaqlar, insanlar ölürdü, yəni xəstəliklər, mikroblar, viruslar, yəni orada onu göstərir. Ona görə də mənim dünyadan, yəni deyirsən, insanlığı xilas eləmək, dünyanın problemləri falan, məncə bunu çox ciddi qəbul eləmək lazım deyil, boş vermək lazımdır. Ümumiyyətcə, mən xəbərləri izləmirəm. Yaşın geçsin. Harada qırıla-qırıla. Sən Estoniyada oxumuşdun bu, Estoniyada. Orada İndi gördüyün müddət ərzində də, ümumiyyətlə, Avropa ölkələrində tez-tez gəzirsən, belə başa düşürüm. Səncə Azərbaycanda olan müsəlmanlıq və qərbdə olan müsəlmanlar əgər müşahidə eləmək imkanın olubsa, onun arasında əsas fərq nədədir? Valla, yalan deyirəm. Çünki mən orada olanda müsəlmanlarla oturub durmurdum, görməmişəm. Amma bizdə axı müsəlman yoxdur axı. Yəni, belə pis çıxmasın. Bizdə insanlar sözdə müsəlmanı, deyir, mən müsəlmanım, biz müsəlmanıq. Azərbaycan müsəlman ölkədir. Axı, sən içki içirsən,
Sən necə özünə müsəlman deyə bilərsən? Sən namaz qılmırsan, sən oruç tutmursan. Yəni il boyu hüquq yoxdur ki, onu vermirsən, amma ildə bir ay oruç tutursan özünə müsəlman sayırsan. Yəni elə olmur axı. Ya da ki, nə bilim, namaz qılır, başını da bağlayır, amma bütün günü falçılarda qalıb, cadı pitinlə məşğuldur. Elə müsəlman olur. Bu doğrudan elə müsəlman olur. Yəqin olur da, varsa olmur deməli. Axı. Varsa deməli bu versiyası da mümkündür. Zinə eləyir məsələn. Evlənməmişdən əvvəl kəbinsiz sekslə məşğul olur. Deyir, mən müsəlmanam. Sən müsəlman deyilsən axı. Ola bilsin, deyir ki, mən pis müsəlmanam. Amma sonra deyir ki, qız bakir olsun. Yəni, sən nəsən özün? Bir özüvə bax. Sən, yəni... Hər halda belə deyil. Biz qərbdə olan müsəlmanlar və bizim müsəlmanlar arasında bir müqayisə apara bilməyəcək. Belə başa düşdüm. Yox, mən onlarla heç vaxt takılmamışam, türklər demişkən. Bax, 90'larda doğulanlar və 2000'lərdə doğulanlar. Mənə bu mənada bir şey maraqlıdır. Sən 90'larda doğulanların əsas travmaları nədən ibarətdir və 2000'lərdən sonra doğulanlarla 90'larda doğulanlar arasındakı əsas fərqlər nədən ibarətdir? Birincisi, internet məsələsi. Çünki biz internetsiz böyümüşük. Yəni, internet bizim həyatımıza sonradan girdi. Elə bir ki, mən 8-9'da oxuyanda uca başladı tam Mail.ru, agent, belə. O da ki, çox, yəni, kompüterdə də, yəni, evdə olanda ancaq istifadə edə bilirdin. Telefonda çox inkişaf eləməmişdi. Amma indiki uşaqlar uca artıq internetin olan, internet olan dünyada, yəni, dünyaya gəlirlər və onlar da, yəni, 10 yaşından, 7 yaşından uca iPad'ın zaten oynuyorlar, iqra oynuyorlar. Məncə o yaxşı deyir onların psixikası üçün. Orada öz plusları da var, öz minusları da var. Bir də mən o fikir vermişəm, yəni, doğrudan deyirəm. 90-cı illərin uşaqları, qız oğlan fərqi yoxdur, 2000-ci ildə doğulan uşaqların daha cavan görsənirlər. Çünki məncə, bunun səbəbi odur ki, əsas da qızlar. Məncə ona görədir ki, biz olanda, yenə gəlib internetə çıxır da, biz cavan olanda, uşaq olanda, bizdə o internet yox idi deyə, biz o videolar görmürdük, o makyaj videoları eləmək də. İndiki qızlar onun hamısını görür və makyaj videoları da. Onları yəni, 7 yaşından da, 10 yaşından, 12 yaşından başlayırlar makyaj eləmək, dəri püskünə qalır. Məncə. Amma bilmirəm, yəni, belə, bizə, bir də məncə bizim çoxlu travmalarımız var, 90-cı illərin uşaqları. Çünki biz elə şeydə böyüdük ki, mühitdə böyüdük ki, bizə qonaq çox gəlib gedirdi, o onun evində qalırdı, bu bunun evində qalırdı. Yəni, belə bir pakalenya var idi, indi elə şey yoxdur. Məsələn, mən öz ailəmizdən görürəm, elə başqa ailələrə də baxıram, elə mehribançılıqdır. Mehribançılıqdır demirəm, prosto, yəni, cəmaat çox tez-tez gəlib gəlirdi, qonaq kimi. İndi elə şey yoxdur, hamı elə bir öz evindədir, heç kimi çara çıxmır, ancaq toy bayram olanda. Yəni, daha biraz sakitçilikdir. Yəni, plusu odur. Çünki, məsələn, bizim evimizdə, bizim evimizin darvazası, Açıq idi. Elə bir koridor idi bizim evimiz. Yəni, biri gəlirdi, biri gedirdi. O qalırdı, bu qalırdı. Mənim atam evin axırıncısıdır. Atam gil 11 uşaqdılar da. Nənə də bizlə qalırdı. Yəni, qəhrəman ana gümüş medal deyəsən düşür. Bilmirəm, vallaha. Çünki 10 uşaqdan başlayaraq, sovet dövründə belə deyəsən. 10, ondan sonra artıq 10 da daxil olmalı. 10 uşaq dünyaya gətirsə qəhrəman. 13 dənə gətirmiş deyəsən. Kisi rəhmətə gedib uşaq vaxtı. Yəni 13, 11 uşağı var idi. Yəni bəlkə nənədə nənəyə medal veriblər. O da Füzuliləndi yaxın oradan qaçanda orada qalıb. Hə, ən azından bu barədə maraqlansa məncə bir məlumat verənlər. Mən bu bizim podkastda hazırlaşanda nə cürsə oldu qarşıma çıxdı və bunu da istədim sual kimi qeyd eləyim. İncildə belə bir bölmə var. Orada bilmirəm də ayə kimi gedir, yəni nə kimi. Deyir, не судите, да не судимы будете, ибо каким судом судите, таким будете судимы, и какую меру мерите, такой и вам будет мерить. Yəni, qısası bu mənası olur ki, qınama sən də qınanan olarsan da, yəni o vəziyyətə düşərsən. Mən belə bir hədis formasında da bir şey işitmişəm ki, kimsə qınamayın, qınadığınız bir şey başınıza gəlməyincə dünyadan getməz. Bu xristiyanlarda da var, müsəlmanlarda da var. Səncə bu videolarından həyat formasına tənqid elədiyin, qəbul eləmədiyin qadınların yaşam tərzi bu qınadığına görə və bu belə deyək, bu istinadları götürsək, bu sənin başına gələ bilərmi? Bunu yaşamaqdan qorxmursan? Yox, birincisi, yəni, elə şey ola bilməz. Çünki birincisi, yəni, o qadınlar hamısı cavan yaşda ailə həyatı quranlardır. Mənim uca 30 yaşım olur bu il, mən uca cavan deyiləm. Əslində cavanam, amma yəni, o yaş keçib də. Bir də ki, mən o qadınları cac eləmirəm də, yəni mühakimə eləmirəm. Sadəcə olaraq mənə o təsir edir ki, onların xoşbəxt həyatı olmasına baxmayaraq, yəni
bədbaxt qadınlar olub da. Yəni ki, ərləri, onları insan yerinə qoymayıb, xəyanət ediblər, döyüblər, söyüblər, illərlə atıb gediblər. Onlar hər şeyi bağışlayıblar. Bunlar, yəni, heç olmasa açıq-aşkar desələr ki, okey, mənim seçimim olmayıb, mənim işim gücüm olmayıb, əlimin sənədi olmayıb, ona görə mən dözmüşəm, ona görə mən uşaqlarım üçün dözmüşəm və s. də. Bunları elə danışırlar ki, elə bir ki, belə də olmalıdır. Yəni, haqq qazandırmasalar dediklər, yaşadıqlarını. Hə, bir də ki, başqa qızlara da, məsələn, boşanmış qızlara səbəbli olaraq da, məsələn, deyir ki, mənim ərim gəzir, mən onu qəbul eləmirəm. Başlayır ağa verməyə ki, nə olsun, bütün kişilər gəzir, nə bilim nə. Yəni ki, ona görə mənim, belə deyək də, bir aqressiyam var onlara qarşı ki, okey, sən özünə hörmət eləmirsən, sən başqa pakaleniya adamısan, başqa mühitin yəni insanısan, o sənin seçimində, amma sən heç kimi mühakimə edə bilmərsən, sən heç kimi ağıl verə bilmərsən ki, sən belə ol, elə ol. Yəni, o sənin o həyatındır, amma bizim həyatımıza qarışma. Çünki mən o qadınlara görə, mən heç bir nişana, toya, xeyir işə gedə bilmirəm. Çünki o bu insanlar, bu qadınlar mənə yaşamağa imkan vermirlər. Oturan kimi başlayırlar danışmağa, ağıl verməyə. Yəni ki, sən axırıncı, ən axırıncı insansan ki, bu həyatda. Mən səndən məsləhət istəyim. Çünki sən deyirlər, deyir, həyatını yaşamaq istəmədiyin insana məsləhət alma. Mən sənin həyatını yaşamaq istəmirəm, çox sağ ol, payın artıq olsun. Yəni, sən kimsə ki, mənə məsləhət verirsən. Və, yəni, hələ qohumları qoyaq qırağa, məsələn, gedirsən dərziyə. Gətirmirsən ki, bir plasiyamın, şalvarımın əyağını kəsdə, adı bilmir, 5 dəqiqə sənə tanıyır. Başlayır sual vermək ki, evlisən, subaysan, deyirsən ki, tam, subayam da, neçə yaşım var, deyirsən ki, 29. Başladı. Qızım, sonra gec olacaq, tez elə, nə bilim, nə birin təpərə gir, nə bilim. Ay, rovat, gətirmişim şalvarımın əyağını kəsməyə. Şalvarımın əyağını kəs, sənə pul da verirəm, xayiş edirəm, ağzıbı yum. Yəni, yersiz-yersiz, 5 dəqiqə tanıdığın qadın sənin ucu həyatıva girir, sənə məsləhət verir. Bax, mən istəyirəm ki, bu olmasın da. Yəni ki, bir, bir sərhəd olmalıdır, liçinin qranitsi deyilən bir şey var. Şəxsi həyatı, sən kimsən ki, sən mən tanımırsan, sən nə bilirsən mənim problemim nədir? Sən nə bilirsən mənim beynimin, yəni, mənim beynimdə olan o fikirlər, tam, mənim məqsədim, arzum nədir, mən necə həyat yaşamaq istəyirəm? Yəni ki, bir də necə həyat yaşamaq istəyirəm dedim, yadıma düşdü. Bizdə ümumiyyəcə deyirsən ki, mən özüm üçün yaşayacağım. Hansı bir qız Azərbaycanda deyirsə ki, mən özüm üçün yaşayacağım, o deməkdir ki, mən fahişə olacağım. Bunların aləmindəki, yəni mən gündə birinə verəcəm, gündə birinə yatıb duracağım. Mən özüm üçün yaşayacağım, bu, ancaq bu anlama gələ bilir də. Yəni ki, mən özüm üçün yaşayacağım, o anlam ki, mən işləyəcəm, pul yığacağım, gəzəcəm, dünyanı tam görəcəm, özümü nömrə bir qoyacağım da bu həyatda. Yəni ki, onu görmürlər, onu eşitmirlər. Ancaq bu pis şey. Çünki bir qadın özü üçün yaşaya bilməz. Bir qadın ancaq əri üçün yaşamalıdır, atası üçün yaşamalıdır, qardaşın fikirləşməlidir. Ümumiyyətcə, bizim ölkədə namus deyiləndə, məsələn, qadının namusu nədir? Ayağının arasındakı olan o şey. Kişinin namusu nədir? Onun anasının, bacısının, yoldaşının, qızının ayağının arasındakı olan şey. Yəni, bizdə namus qeyrət yenə gəlib qadına çıxır. Həm kişinin də namusu qeyrəti qadındır, qadının namusu qeyrəti də qadındır. Yəni, sən, məsələn, mən evliyəm, mənim ərim gəzir də, mənə xəyanət edir, gündə bir qızla gəzir. Heç kim mənə quraqda, bəlkə də bilənilər, mənə gəlb deməyəcək ki, sən ərin gəzir də, ki, yəni, deyir, nəyəmə lazımdır. Amma mənim ərim olsa, mən gündə bir oğlanla gəzsəm, onu gəlb deyəcəklər ki, sənin arvadın gəzir, ya da ki, o məni öldürməlidir də, indi bu panyatika söhbəti, məni öldürməlidir, qeyrət namus. Amma naburad işləmir o. Əksinə işləmir. Nə, əksinə işləmir və hər dəfə xəbərlər çıxır ki, məsələn, hansısa qadını öldürüb də əri. Sırazı kommentləri bilmirlər nə baş verib, nəyə görə. Təzəlikcə oldu da bir dənə, deyəsəm, başında problemi olan, yəni psixiki problemi olan, ya da ki, bilmirəm nə idi səbəb. 8 aylıq körpəni, qız körpəni, qızını. Burada ki, arvadını öldürdü də. Yəni, arvad tələbə idi, 20 yaşda da var idi. Hə, belə bir xəbər başlığı gördüm. Yəni ki, kommentlərdə oxuyursan, yəni, prosto irənirsən də bu həyatdan ki, yazırlar ki, Allah bilir nə eləyib, nə bilim, nə ilə məşğul idi. Belə şeylər yazırlar. Yəni, nə olursa olsun, lap sənə xəyanət eləyib. Hop, sən qadının, yoldaşın sənə xəyanət edib də, olub da. Sən onu öldürmək, yəni, dəşə fikirləşməli deyilsən sən onu. Yəni, sən kimsən, sən ona həyat vermirsən, sən ondan həyat alırsan. Okey, onda eyni məntiqlə olsaq, kişilər, gəzən kişilər qadınlar öldürsə, ölkədə görsün, 2 dənə kişi qalar. Qalar 2 dənə kişi? Məncə yox. Bilmirəm. Məncə yox. Təsəvvür elə ki, biz başqa ölkədə olsaydıq, biz bu
mövzular haqqında heç danışmazdıq. Yəni ki, cəmaat yazıları kommentlərdə Marsa raket göndərir, o artificial intelligence, nə bilim, robotlar çıxır, öz-özünə sürülən maşınlar. Öz-özünə sürülən maşınlar gedir. Yəni ki, sırf şey... Özü-özünü idarə edən. Sürən maşınlar. Yəni, biz gör nə haqqında danışırıq. Yəni, gör bizim cəmiyyətimiz nə gündədir ki, biz bu haqda danışırıq. Bizim problemimiz budur. Bizim problemimiz yəni bir palavı orqandır. Ay nə bilim, onunla gəzir, bununla yatır. Yəni kiçik söhbətlər. Və əvvəllər mən xəbər şey Elgizin olsun veriş olsun, xoş qədəmə veriş olsun da bu verişlərə baxardım, dedim ki, ay insanları pozurlar da. Bu nə verilişlərdir? Göstərələr cəmaata biabırçılıqdır. Amma mən başa düşürəm ki, mənim millətimin elə 80-90% odur. Yəni odur. O 10%, 15% fikirləşən insan var. Qalanı bax elə ona baxır, elə odur. Yəni bu insanın bir məqsədi yoxdur. Bu insanın heç bir hobisi yoxdur. Heç nə maraqlanmır, ancaq qibətdən başqa. Kim kimlə yatır, kim kimlə boşanıb, kim harda nə bilim harda dincəlib. Yəni bax belə ancaq qibət bu tavuqada. Yəni otursun ancaq qibət eləsin. Amma bu tip mövzular ümumiyyətlə məncə bütün dünyada həmişə dəbdə olur da. Demirəm indi bizdəki formatda yox. Adi magazin verilişlər, magazin jurnallar və s. onların həmişə daha çox satışı və reytingi olub da. Bu baxımdan deyirəm. Tabloid, tabloid. Yox, o başqa məsələdə hansı bir celebrity, tanınmış insan. Mən söhbət burada şeydən gedir. Yəni, ailə qohum arasında da. Yəni ki, prosto otururlar və hamının haqqında danışırlar. Amma sonra hansısa o danışdıqları qadın yoxdur. Pis danışdığı qadın. Sonra onun ad günü gəlir. Götürürlər, statusda paylaşırlar WhatsApp-da ki, əzizim, ürəyim, canım, ad günü mübarək. Hə, o artıq 200-dür. Hədə, yəni, belədir də bunlar. Belə insanlardır. Sonra deyirlər ki, mən niyə bunlardan ünsiyyət qurmuram? Çox sağ olun. Oturub bir dənə yaxşı kinoya baxsam, sizdən danışmaqdan daha yaxşıdır. Qohumlarım yenə yığacaq mağımı. Qaydaq yenə də din söhbətinə. Mənə burada maraqlı olan bir nüans var və mən bunu yəqin ki, gələcəkdə başqa qonaqlarımızdan da soruşaram. Sən də bizim cəmiyyətdə olan durumdan, mənfi mənada olan durumsun, din xilas ola bilər, yoxsa bizdə dindən öncə başqa şeylər lazımdır və istənilən din bizim üçün sadəcə həyatımızda komfort zonası yaratmaq üçün bir vasitədir? Din hansı ölkəni xilas eləyib? Ya, mən sənin fikrimi var. Başqa sual verirəm. Prosto da, yəni ki, statistika arxalanaraq dünyaya baxsaq, hansı ölkələr dindən uzaqdır, daha çox ateist yaşayır ya da ki, prosto da, yəni özünə dindar deyir, amma dindən uzaqdır, daha çox yaxşı, daha yaxşı həyat tərzi sürürlər, daha yaxşı yaşayırlar. Yəni, Suriyaya bax, Əfqanistana bax, Dubai deyirlər tez-tez, Dubai nə deyirlər? Birləşmiş, Ərəb Əmirlikləri. Deyirlər, amma axı o, okey, ola bilər, orada qadınlar çadırda gəzir, amma orada sən turistsənsə, sən gəlib kubanikdə, yəni lütfə gəzə bilərsin, çöldə, sən heç kim işinə deyən deyil, o başqa şeydir. O başqa şeydir, sən prosto get Əfqanistan, Suriya, Misirin özü, yəni gəl bir müsəlmanlar yaşayan ölkələrə bax, bir də dediyin o kafirlər yaşadığı ölkələrə bax. Söhbət ondan gedir ki, bunlar onları bəyənmir. Amma bu saat onlara yəni, pasport versən ki, get onlara köç, Almaniyaya köç, Fransaya köç, İtaliyaya köç, yəni qaça-qaça gedərlər. Amma onları bəyənmirlər də, yəni kafirdir bunlar. Yaxşı, bəs səncə din bizdə özümüzə komfort zonası yaratmaq üçün bir vasitə kimi istifadə olunur, yoxsa yox? Din onda yaxşıdır ki, məsələn, kimisə yaxın insanın rəhmətə gedib, ya da ki, kimisə, məsələn, də tanıyıram da, mən elə insanlar ki, narkoman olub əvvəl, sonra dinə gəlib və o din onu xilas eləyib. Yəni ki, onun üçün o... Yaxşı bir vasitə olub. Yaxşı bir vasitədir. Orada tapıb da öz xoşbəxtliyini. Və o normaldır. Mən buna yaxşı baxıram. Çox gözəl. Amma söhbət ondan gedir ki, o insan mənə başlamasın ağıl vermək, məni o yola gətirmək. O onun seçimidir. Özünə, yəni tam müsəlman deyir, İslam dininə inanır, istəyiş eləyir. Yəni o onun seçimidir. Sö, mən hörmət eləyirəm. Amma o başlayır, o məsələn mən bir video paylaşıram, şəkil paylaşıram, yazırlar ki, bu nə geyimdir, sən müsəlmansan. A, sən hardan bilirsən mən kiməm, nəyəm? Sən niyə mənə ad qoyursan? Yəni belə şeylər olanda o mən əsəbləşirəm. Əsəbləşmə. Əsəbləşirəm. Əsəbləşdirirəm mənim. Bax, sənin izləyici sayın kifayət qədər çox olsa da, mən kanalımda nadir hallarda, yəni yoxa bərabərdir də, reklam demək olar ki, rast gəlmir. Bu günlərdə desəm bir şey gördüm. Reklam tipli bir şeydir. Hə. Nə görə belədir? Yəni, niyə daha çox monetarizasiya eləmək istəmirsən, ya vaxtın olmur? Nədir bunun səbəb? Çünki işləyirəm, yəni öz maaşım var, öz pulum var. Bir də ki, mənə reklam təklifləri çox olsa da,
Məsələn, istəmirəm də. Mən istədiyim məhsullar olmalı. İstədiyim məhsul, istifadə elədiyim məhsul olmalıdır. Getdiyim yer olmalıdır ki, mən onu reklam eləyim. Yəni, prosto ki, mən pul aldım, cibimə pul qoydum, nə gəldi reklam eləyim. Onda mən həftədə minimum 2 dənə reklam olardı. Mən istəmirəm də. Yəni, mən o pula möhtac deyiləm. O da var. Yəni, mən caj eləyə bilmərəm camatda. Yəni, kim hər həftə reklamı paylaşır səhvəsində, çünki o ona, yəni ondan pul qazanırlar. Mənim o pula ehtiyacım yoxdur. O ki, olsa olar, yaxşı olar, olmasa da canım sağ olsun. Bəs fərz edək ki, bir hər hansı bir yaxşı menecer tapırıq sənə və sırf sənin özünə qəbul elədiyin bir reklam verənlərdən ancaq reklam götürürsən və daha çox götürürsən. Və indi işdə qazandığın puldan da daha artıq pul qazansın. Onda istəyərdin o işi saxlayasan, ancaq bundan məşğul olsun. Yox, mən əvvəl axır onsuz işdən çıxacağım. Yəni, mən hüquq sahəsində işləmək istəmirəm həyatımın axırına qədər. Çünki mən artıq neçə ildir də işləyirəm, stajım var, mən vəkil də ola bilərəm indi. Amma istəmirəm də, mən bu sahədə işləmək istəmirəm. Elə TikTok-u, Instagram-ı ona görə başladım ki, biraz bir yol açım da özümə. Məsələn, bir aktrisa olmaq, müğənnə olmaq, indi axır vaxtlar mahnıza da oxuyuram, deyirlər ki, səsim var. Gedim bir səsimi yoxlanır. Gedim bir manus olmaq istəyirəm. Ümumiyyətcə, mən manus olmaq istəyirəm, çünki pul ancaq manuslıqdadır. Deyəcəklər ki, yəqin özünə sponsor axtarır. Yox, sponsor axtarmıram. Xahiş eləm, həcələr məndən uzaq dursun. Mənə sponsor zat lazım deyil. Mən nə eləsəm də öz yəni, pulumu eləyəcəm. Həcim, həcə zat məndən uzaq durun. Xahiş edirəm, mən dindar deyiləm və qoca kişilərdən zəhləm gedir. Pulum olan vaxtı heç mən yəni, qoca kişilərə baxmamışam. Pulum olmayan vaxtı da, yəni kasıb olan vaxtım. İndi pulum da var, yəni şükür, azmaz. Çox sağ olun, uzaq durun məndən. Gedin nəvələrimizi oynadın. O bir dünyaya hazırlıq işləri görün. Namaz qılın, oruç tutun. Elhamdülillah, inşallah, maşallah. Yekun olaraq, benim də son sualımı sənə vermək istəyirəm. Hazırda məktəbdə ya universitetdə təhsil alan və yaxud da məktəbi bitirib təhsil almaq imkanı olmayan hər hansısa bir səbəbdən bu durumda olan qızlara nə demək istəyirsən, nə demək istəyərdin, nə tövsiyən olardı? Əgər həkim olmayacaqsansa, yəni baxmalısan qızlara da, ancaq qızlara. Çünki oğlanlarda əskərlik məsələsi var. Onlara məsləhət verənmərəm. İndiki məsləhət vermək istəmirəm. Getsinlər, özləri tapsınlar. Öz şeylərini, həyatını qursunlar. Amma qızlara məsləhətim olar ki, dam ciddi. Mən özümdən götürürəm. Mən 605 bal yığıb hüquqa daxil olmuşam. Mənim ağlım olsaydı, mən heç vaxt orada oxumazdım. Mən ümumiyyətcə Azərbaycanda oxumazdım. Yəni, çox vaxt deyirlər ki, bəlkə inci sənətdə oxuyardım. Yox, inci sənətdə də oxumazdım, heç arada oxumazdım. Mənim ağlım olsaydı, mən o vaxtdan blogerliyə başlayardım, youtuber olardım, mən bilmə, Instagramda beauty blogger olardım. Düzdür, marağım yoxdur makyaja. Tam amma vaxt o məsələ bu qədər inkişaf eləməmişdi də indi köçmə. Amma inkişaf eləməmişdi deyə o vaxtı daha asanlıydı olmaq. Yəni, çox az adam var idi və təzə başlayırdılar. Yəni, sən indi görürsən, o blogerlər ki, yarım milyon izləyicisi var, 400 min, 300 min. O vaxtı yığan blogerlərdir, o vaxtı başlayan blogerlərdir. İndi daha çətindir, çünki daha çox bloger var. Sən görürsən, 70 min izləyicisi var, 400 min izləyicisi var. Yəni, o vaxt daha asandıydı. Yəni, həm də ki, mən marağım var idi. Söhbət ona getmir, təki pul, tam tanınmaq arzusu. Prosta ki, mənim marağım var idi o vaxt, mən ola bilərdim. Bir də ki, nə bir müğənnə olun, manıs olun, toymu, yəni, şey, səviyyəli mahnılar yox, səviyyəsiz mahnılar oxumaq lazımdır. Toylara getmək üçün, orada da pul. Sonra, nə deyim sizə, makyaj eləmək öyrənin, salon işlərinə məşğul olun, dırnaq eləmək, mən dırnaq eləni tanıyıram. Dırnaq ustası. Aya 7-8 min manı pul qazanır. Yəni, məncə, doğru deyirəm, tam ciddi deyirəm, mən bir sənəd öyrənərdim. Ya da ki, onda ancaq gedib ali təhsil alardım ki, mən dəqiq bilirəm ki, mən həkim olmaq istəyirəm, mən tam filan müəllimə olmaq istəyirəm, mən bilirəm ki, mənə bu diplom lazımdır. Yoxsa, yox, gedim, nə gəldi, oxuyum, təki tələbəli ilim olsun, 4 ilim, yalandan veyillənim, ora-bura gedim, mən onu eləməzdim heç vaxt. Təşəm, mən hüquqda yəni, oxsaydım, keçmişə qayıtmaq olsaydı, mən qiyabı oxuyardım, gedib işləyərdim haradasa. 4 il, yəni, avaralanmazdım elə. Bu qədər, dostlar. Bugünkü buraxılışımız, ümid edirəm ki, xoşunuza gəldi. Xoşunuza gəlmədisə də bu barədə şərhdə qeyd edə bilərsiniz. Xatırladım ki, kanala abunə deyilsinizsə, abunə olmaq lazımdır, çünki statistikalar abunə olmadan izlədiyinizdə məlumat verir. Eyni zamanda Patreon və Kofi.al platformasında da bizim layihəyə maddi olaraq dəstək ola bilərsiniz. Belə. Çox sağ ol. Dəvət üçün.